gözlerini aç, dişini temizler. Gel beni de iç, vurdu eline al sen. Tezden uyan seher, tezden uyan seher, bizimle uyan. Tezden uyan. Tezden uyanın dostları. Evimiz mağazası, Hayat İstirahat Merkezi, Proterim İstiri Sistemleri Mağazası, Oakville Pencere Filtreleri. Tezden uyan. Myself, I'm so pretty, too hot. Call the police and a fireman, I'm too hot. Make you drag a one-way time, and I'm too hot. Say my name, you know who I am, I'm too hot. I'm a bad body, money, break it down. Girls, eat your hallelujah. Girls, eat your hallelujah. Girls, eat your hallelujah. Uptown funk, don't give it to you. Uptown funk. In it, take a sip, sign a check. Hurry up, get your switch. Watch a Harlem, Hollywood, Jackson, Mississippi. If we show up, we gon' show up. Smoother than a fish, can't skip it. I'm too hot. Call the police and a fireman. I'm too hot. Make you jack a one away time, and I'm too hot. Say my name, you know who I am. I'm too hot. Some money, book it down. Girls, eat your hallelujah. Girls, eat your hallelujah. Girls, eat your hallelujah. Uptown funk, don't give it to you. Uptown funk, don't give it to you. Uptown funk, don't give it to you. Saturday night, we are in this spot. Don't believe me, just watch. Before we leave, let me tell you something. This is Uptown Funk. Uptown funk you up. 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 Dance, jump on it. If you're sexy, jump on it. If you're freaky, jump on it. Don't brag about it. Show me, come on, dance, jump on it. If you're sexy, jump on it. Well, it's Saturday now, we are in the spot. Don't believe me, just watch. Just watch. Hey, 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 hey. Uptown funk you up. Uptown funk you up. Uptown
Bravo! Salam, sabahınız xeyirli olsun, değerli tamaşaçılarımız. Biz mətbəximizdən proqramımıza başlamamıza baxmayaraq, amma Safanın ifası o qədər belə şey enerji doluydu. Üstəgə bir balıcı xronometrajı da uzun idi, belə ardıcılı şəkildə gəldik. Çox xoşuma gəldi Safa. Səhərimizi çox gözəl bir çox pozitiv başlıq, həqiqətən də çox izlədim. Təşəkkürlərimizi bildirir Safa, bu cür gözəl, bizə enerji dolu bir pozitiv ötürdü. Yazışı ürək də çıxdı dayaraq sərinməkdə. Təşəkkürlərimizi bildirir, həm gözəl oldu, həm gözəl oynadı. Safa Eydar bugün bizim musiqiçi dostumuzdur. Bəli, mən də bütün izləyicilərimizi, Azər, sabahınız xeyir olsun deyirəm izləyicilərimizə. Gününüz gözəl keçsin. Biz Azərlə mənim sevdiyim evimizin ən gözəl məkanında, mətbəximizdəyim və ən sevimli ustamızın yanında, sevimli ustamızdan birinin yanında Elmar Ustayanlı. Necəsiz? Sağ olun, siz necəsiz? Çox sağ olun, biz də yaxşı sizi gördük, laf yaxşı olduq. Elmar Usta, bugün görürəm ki, çox gözəl burada təamlar düzülüb, özə mənim xoşladığım qarğıdal var, pendir, ona qədər olan pendir. Nə hazırlayacaq bugün? Deməli, bugün düyü salatı hazırlayacağım. Düyü salatı üçün bizə lazımdır qaynadılmış düyü. Konserv olunmuş qarğıdalı dənəri, xama ilə mayonezin qarışığı, bir də toyuq filesi. Nə güzəl. Yeməyin adı nə adlanır? Düyü salatı. Düyü salatı. Düyü salatı deyil mi? Bir də qaynadılmış yumurta qatacağım onun içinə. Aha, qaynadılmış yumurta. Sonra ət. Ətdə pide hazırlayacağım. Mənim yaxşı bir dənə fikrim var. Gəlin belə eləyək. Siz düyünü verin. Bir tərəfdə pendir qoyarsınız. Düyünü verin həyata. Həyat onsuz da təxminən vegetariyandır. Təxminən mən də sevgi yaram. Yox, bir də belə olacaq. Yarısı pendir, yarısı ətlə. Elə də eləmək. Ət olan tərəfi mən yiyəcəm, pendir olan tərəfi həyat. Mən pendir eləmək. Elə hazırlayaram. Çünki biz proqramımızın elə içində reklamlar ərəfəsi proqramımızdan sonra Elmar Ustayın yeməyini dadanıb. Başlayırıq yeməyə. O qədər dadlı olur ki, inandırırım sizə. Gözəl tamamlar yeməyi dadmaq istəyirsinizsə, torostik alsa da üz tutə bilərsiniz. Elmar Ustanın dadlı-dadlı yeməklər olur. Əminəm. Bəli, hörmətli izləyicilərimiz, bugün gözəl musiqimiz var. Safaylar bizim musiqici dostumuz gözəl ifalarla bizi sevindirəcək, proqramımıza rəng atacaq. Elmar Usta təbii ki, Toro Steak House-un aşbasıdır. Gözəl təamlarını təqdim edəcək bizə və tamaşaçılarımıza. Əsas odur ki, biz iki aparıcımız buradayıq. Həyat bugünləri pavilyonun qapılarını açıb. Bəli, eşitdiyimə görə. Elə dişi var, Azər. Halaldır sənə. Məndən tez gələn deyə gənə aparıcı. Bəli. Və evimizin qonaqları var təbii ki. Evimizin ilk olaraq birinci saatdə olan qonağına təqdim edəcək. Gecə qonağımızın yanına, birazdan Elmar Usta yana gələcək. Bəli. Və tamaşaçıların diqqətini çatdırmaq istəyirəm ki, hörmətli tamaşaçılarımız, bugün biz nədən danışacaq? Ətirlərdən danışacaq, ətirlərin xarakterindən danışacaq. Qadın ətir filminə baxmışsan da. Parfümer filminə baxmışam. Parfümerin də öz gözəliyi var. Amma irəliyən dəqiqələrdə bu vaxtda daha detallı şəkildə danışacaq. Gəlin belə deyək, keçid alaq liderdə reklam vaxtına qayıt. Ondan sonra bir... Yox, keçidə bilmək. Yaxşı, birazdan keçərik. Amma parfümerdən danışmışkən, bax, parfümerdir, ətliyyatçıdır. Ona qədər, çünki sırf bundan vaxtda danışsa daha gözəl olar. Və hörmətli izləyicilərimiz, diqqətinizə çatdırmaq istəyirəm ki, bizim qonağımız gənc iş adamı, Special Parfüm Mağazaları Şəbəkəsinin rəhbəri və keyfiyyətində nəzarət üzrə ekspert Kamandar Abdullayevdir. Salam, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun, hoş gəlmişsiniz. Təbii ki, bugün biz detallı şəkildə sizin şirkətin məhsullarından da danışacaq, istər qablaşdırmadan tutmuş, ətirlərdən danışacaq, ətirlərin xarakterindən danışacaq, hansı xarakterdə insan nə kimi ətirləri istifadə eləməlidir. Artıq nə qədər vaxt ki, siz bu işlə məşğulsunuz mu bu şəkildə? Belə 9 ildir ki... Aha, bu bizim mikrofonu açırsa, əmrim, siz səsini daha yaxşı gəlsin. Sözdə mikrofonu. Açıldı, açıldı, buyurun. 9 ildir haradasa. 9 ildir çalışırsınız, sayda. 10 ilə yaxındır. Yaxındır. Ümumiyyətlə, necə oldu ki, maraq yarandı məhz ətirlərdən, yəni bu biznesdən məşğul olmaq? Ümumiyyətlə, bunu ilk olaraq, belə deyək də, yəni biznes sahəsi kimi yox, bir... Hər kəsin bir özünə məxsus bir xobbisi olur. Yəni, bu xobbi də məndə ilk olaraq ərkən yaşlarda, körpə yaşlarda başladı. Qoxu duyumu hiss etməsi, yəni özümdə gördüm bunu ki, çiçəklərəmi, məsələn, meyvələrin yaz fəslində, ağaçların çiçəkləməsində, Biz mikrofonu yaxın. Bu ağaçların çiçəkləməsində çiçəkləyən vaxtları deyək daha da olsun. Xüsusi bir gəlir, qoxuları yaranır. Qoxuları duyum hiss etmə özümdə gördüm. Və belə deyək, hətta bizim ən hamının olduğu kimi bizim də çətin vaxtlarımız olub. Yəni bu çətin vaxtlarımızda bizim atamın yaratdığı
bağımız var idi. Yəni məhəlləmizdə gül, yəni güllərimiz, çiçəklərimiz var idi. Hardasa özümdə hiss edirdim ki, ancaq yəni maraq o güllərə tərəfdir. Yəni orada burdan mən öz valideynlərimi də salamlayıram ilk olaraq. Hardasa o tərəfə qaçırdım. Yəni çiçəklər tərəfə qaçırdım ki, onun qoxusu məni rahatladırdı. Yəni qızıl gülüm mü deyim, yasəmənim mi deyim? Bəli. Bəli. Çox maraqlıdır oradan da. Bu günləri təbii ki, detallı şəkildə bu haqda danışacağıq, Həyat. Amma hal-hazırda reklamların zamanıdır, hörmətli izləyicilərimiz. Və reklamlardan dərhal sonra isə ölkə və dünya gündəmindəki ən aktual xəbərlərdən tanış olmanın zamanıdır. Tezdən oyan. Tezdən oyanın dostları. Evimiz mağazası. Həyat istirahət mərkəzi. Proterin istilik sistemləri mağazası. Oakville pəncərə filtrləri. Tezdən oyan. İstirahət üçün ən düzgün seçim Həyat İstirahət Mərkəzidir. Qızılqumda dəniz kənarında yerləşən Həyat İstirahət Mərkəzi ən komfortlu şəkildə yüksək səviyyəli servisi, təcrübəli personalı ilə yolunuzu gözləyir. Şəhərin mərkəzində əsl kənd həyatını yaşayıb, təndirdə hazırlanan milli və Avropa mətbəxinin ən ləziz təamlarını dada, həmçinin kateclərində dincələ bilərsiniz. Gözəl istirahət üçün ən düzgün məkan Həyat İstirahət Mərkəzidir. Həyata gəl, həyat yaşa. Salam, bugün mən yenidən evimiz mağazasındayam və bu dəfə məşə texnikanı seçməyə gəlmişəm. Deyirlər ki, yeni brendlər gəlib və gəlin bütün çeşidlə yaxından tanış olaq. Mən yeni kredit rəsmiləşdirmək istəyərdim. Zəhmət olmasa şərtləri mənə bir də təkrarlaya bilərsiniz. Şərtlərimiz bundan ibarətdir. Tək şəxsiyyət vəsiqəsi ilə zaminsiz, ilkin ödənişsiz, iş yerindən arayışsız, komissiyasız müraciət edə bilərsiniz və artıq 30 aya yox, 36 aya dək kreditə müraciət edib götürə bilərsiniz. Qeydiyyat fərqi yoxdur. Rayon və yaxud da ki, Bakı. Əla, onda gəl müqaviləni bağlayaq. Evimiz Azərbaycan Bodybuilding və Fitness Federasiyası 5 Gym İdman Klubu sizi sağlam yaşam tərzinə dəvət edir. Məşqçimiz Kənan Cəllovun nəzarəti altında qrup şəklində məşqlər, fərdi məşqlər, düzgün qidalanma, qısa zamanda arzu etdiyiniz bədən quruluşuna nail olmaq istəyirsinizsə, o zaman özünüzü bizim peşəkar məşqçilərə həval edin. 5 Gym Azərbaycanda bodybuilding və fitnessin tarixini qoymuş məkan. Evinizdə düzgün mikroiqlimi necə yaratmaq olar? Oakville. Pəncərə filtrləri quraşdırın və qapalı pəncərədə belə otaq havasını dəyişdirin. Pəncərə filtrləri daim təmizlənmiş təravətli hava axını yaradan kompakt qurğudur. Sifariş ilə, təmiz hava ilə nəfəs al. Azər, gecikməyəcəksən ki? Yox, mən şəhərin ən sürətli taksisindəyəm. Əsas sən gecikdin. Mənim taksim daha sürətlidir, həm də ki, sərfəlidir. Ən sərfəli mənim taksimdir. Bakıda qiymətlər 1 manatdan başlayır. Sumqayıtda isə qiymətlər 50 qəpikdən başlayır. Sən də Amerikalı gəlmişsən? Milli, Avropa və Türk mətbəxinin ən ləziz təamları Keşəmdə. Müasir interyer, dadlı yeməklər, ləzzətli içkilər və gülər üzlü personalı ilə Keşəm restoran sevimli müştərilərini qarşılamağı hər zaman hazırdır. Ən önəmli günlərinizin yadda qalan olmanı istəyirsinizsə, bizə etibar edə bilərsiniz. Kiçikdən böyüyə, hər kəs Keşəmi sevir. Keşəm restoran doğmalarınızla rahat zaman keçirə biləcəyiniz ailəvi şam yeməyi əyləncə dolu məkandır. Əyləncənin də dadlı təamların məkanı Keşəm restoranı. Qışın soyuğu sizi artıq narahat etməyəcək.
Çünki dünyaca məşhur Proterm kombiləri artıq Azərbaycandadır. Az bir vaxtda hər kəsin güvənini qazanmış Avropa istehsalı olan Proterm kombiləri az qaz sərfiyyatı ilə artıq 2 ildir ki, bizim müştərilərin də rəğbətini qazanıb. 1 milyon bardan az qazla işləmə imkanına malik Avropa istehsalı olan Proterm kombilərini və stabilizatorunu 10% endirim ilə əldə edə bilərsiniz. Proterm, istəyinizin qənaətli kombisi. Gözəl və parlaq saçları sevən xanımların saç akademiyası olan MT Hair Akademiya müxtəlif saç düzümlərini, son dəbə uyğun saç kəsimlərini, arzuladığınız saç rənglərini həvalə edə bilərsiniz. MT Hair Akademiya sizə təbii və qəbli vizaj, peşəkar manikür və pedikür, müxtəlif növ masaj, sizin üz və saç dərinizin qayğısına qalacaq kosmetoloji xidmətlər də təklif eləyir. Saç stilisti peşəsinə yiyələnmək istəyən xanımlarsa, peşəkar təlimatçıların master klaslarına qatıla bilərlər. Onda qeyd edək ki, akademiyanı bitirən tələbələrə sertifikat və işləmək üçün şans verilir. MT Hair Akademi, saçlarını sevən xanımların seçimi. Tezən oyan. Tezdən oyanın dostları, evimiz mağazası, həyat istirahət mərkəzi, Proterm istilik sistemləri mağazası, Oakville pəncərə filtrləri. Tezdən oyan. Reach one for the money, two for the show. Sweetie, get it, get it, now go car, go with you. Stand by my blue suede shoes. Are you gonna do anything but you to live my blue suede shoes? Knock me down, step on my face, slating my name all over the place. Do anything that you wanted to. My old honey, live my blue suede, don't you? Step on my blue suede shoes. Oh, you could do anything but you to live my blue suede shoes. Let's go, cat. Car, dream my life from a new pro job. Do anything that you wanted to. My old honey, live my blue suede, don't you? Step on my blue suede shoes. You could do the thing, but you'd live my blue suede shoes. Let's go, honey. Money, two for show, sweet, get it, now go, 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 but don't you step on my blue suede shoes. Well, you could do anything, but you to live my blue suede shoes. Now, blue, blue, blue suede shoes, blue, blue, blue suede shoes, yeah. Blue, blue, blue suede shoes, blue, blue, blue suede shoes. Well, you could do anything, but you to live my blue suede shoes. Bravo! Safaylar, hoş gəlmişsiniz. Sabahınız xeyir. Sağ olun, təşəkkürlər. Necəsiniz Safa? Əla, super, təşəkkür edirəm. Super, bir təngənə festival üçün gəlməyib, o yerəm rəqs edir. Elvis Presley repertuarı qəşən alınmış sizə. Təbii ki, yəni Elvis Presley dahi sənətkar, ondan oxumaq da mənə böyük bir fəxirdir. Əla, yəni hər şey. Əla, super, inşallah irəliyən dəqiqələri digər ifalarınızı eşidəcək. İnşallah. Siz bu təsir ritmi mahnıları yazırsanız super olar. İnşallah, başlayın. Ritmimiz mahnıları da hamısı, sərimiz də gözəl mahnı. İrəliyən dəqiqələri də lirik mahnılar da olacaq. İndi gözəl mahnı, inandırım ki, biz yerimizdə oturamadıyıq, başarılı. Həzim, həzim, oynayaq. Super. Təşəkkürlər, minnətdaram. Çox sağ olun. Sağ olun. Var olun. İnşallah irəliyən dəqiqələrdə Safanın digər ifalarını da işləyəcəyik. Bizə gedək qonağımızla şirin-şirin söhbətimizə də hazır. Bəli, söhbətimiz eləyəm və bir daha tamaşaçıların diqqətini çatdırım ki, qonağımız gənc iş adamı, Special Parfum Mağazaları şəbəkəsinin rəhbəri və keyfiyyətə nəzarət üzrə ekspert Kamandar Abdullayevdir. Biz ümumiyyətlə ən birinci sualımız, ilk sualımız bundan oldu ki, nə vaxtdan artıq sizdə ətirlərə maraq yaranmağa başladı və artıq danışdınız güllərdən, çiçəklərdən. Biraz daha geniş dolğun danışa bu vaxtda. Demək, körpə yaşlarından tam səmimiyyətə keçək. Körpə yaşlarından bu hiss elədim ki, məndə belə bir duyu, qoxu barədə duyu hissi var məndə. Ümumiyyətlə, beyində limbik sistem deyirlər, hansı ki, hər bir qoxunun molekullarını aid eləyən, məsəl üçün, bir sistemdir bu.
bu hardasa məndə özümdə hiss elədim ki, bu məndə daha geniş şəkildədir. Yəni bunu özümdə hiss elədim. Və sonralar daha da geniş maraqlar oyandı. Daha da geniş şəkildə bu sahəyə özümü yönləndirdim. Və sonralar artıq bir müddət sonra yenə bayaq vurğuladım. Hər bir şəxsin çətin günləri olur. Biz də çətin günlərdən keçmişik. Yəni ilk olaraq onu vurğulayım ki, hətta körpəlikdə lap belə çətin günlərimiz olur. Hətta belə deyək ki, dəmir də satmışıq uşaq vaxtında, yəni hamının o günləri olur. Və sonralar gəldim artıq bir müddət sonra əlimə biraz maya etdikdən sonra bu sahəyə sırf marağım, yəni hobbim olduğu üçün qazanc niyyəti ilə yox, marağımın daha çox olduğu üçün, yəni bu sahəni seçdim, keçid elədim bu sahəyə. Və ilk olaraq vurğulayım, üzr istəyirəm, mən özüm ailəli bir şəxsəm, ilk olaraq qazanc olmasa da belə, yəni heç bir gün ərzində qazancım olmurdu. Yəni bir iki uşağın iki uşaq atası kimi qazancsız getmək, sağ olun. Qazancsız getmək, yəni biraz həqiqətən də Allah işimə göstərməsin, ağır bir səfər. Sonralar daha da genişləndi. İlk olaraq mən 12 çeşidlə başladım bu işə, 25 qramla. Hətta onu vurğulayım ki, sonra daha da artırdım. Məsəl üçün sahəni və özümdən ətirlər kəşf etməyə başladım, yəni bir ətdar olaraq. Belə deyək də, yəni hər bir nə şəkildə elədiniz, yəni bu ətirləri dediniz, özümüzdən kəşf elədiniz? Ümumiyyətlə, special parfum necə yarandı? Bəli, keçid edəcəm o suala inşallah. Necə yarandı, onu deyim ki, hər bir şəxsə görə ətir hazırlayırdıq. Yəni, nətər hər bir şəxsə görə? Aha. İlk olaraq onu da vurduraq, vurğulayaq ki, burada bir insanla qarşı-qarşıya söhbət edəndə artıq o insanın haradasa bir baləcə də olsa, yəni xasiyyətini, xarakteristikasını hiss etmək olur. Bəli. Tam olmasa da ən azından nəyi sevdiyini, nəyi istədiyini bilmək olur. Yəni buna görə hər bir şəxsə özəl, məsəl üçün, ətirlər hazırladıq və o andan elə fikrimdə qalan oldu ki, elə özəl ətir hazırlaya bilirəmsə, məsələn, elə qoy bu şirkətin də adını belə deyək də, yəni xüsusi, özəl, özəl special olsun. Ətirləri hazırladıq deyəndə, yəni onu siz özünüz mü hazırlayırsınız ətirləri, yoxsa nə şəkildə? Yox, bu hal-hazırda bizim 3 çeşiddə məhsulumuz var və biri də ətir yağları, esanslar deyilir. Aha. Bu hazır parfumlar Türkiyədən. Türkiyədə istehsal olunur və bizim istəyimizə görə istehsal olunur. Aha, başa düşdüm. Yəni tərkibini deyirsiniz ki, bundan bu qədər olsun, belə olsun, bu güldən, bu ləçəkdən. İstəyimizə görə və Azərbaycan bazarına uyğun və belə deyək də, yəni hansı ki o tərkibi ingredientinin çoxluğu, azlığı, hansı ingredientin orada olması. Təbii ki, ətrin daha sərt, daha yumuşaq olmanı gətirir, çıxarır. Eyni zamanda soyuq ətirlər də yəqin ki, sizdə var. Ürəyim gedir soyuq ətirlər üçün. Buz kimi, belə okeanı yeni hissəyirsən, qarlı dağını yeni hissəyirsən. Yedinli bir şeydir ki, zövq müzakirə olunmaz. Bəli. Bunu müzakirə etmək, hətta deyərəm ki, düzgün bir şey deyil. O zaman mən inşallah ətir alanda sizə müraciət edəcəm. İnşallah. İnşallah. Yəni, biraz söhbət edəyərik sizlə ətraflı o barədə, nə, ən çox nə, indi iş siz vurmadınız. Mən məsələn, müşk iyini çox sevirəm, ətirdə müşk iyi olanda, yasəmən iyilərini xoşlayıram. Parfumlar, elə olur da. Ümumiyyətlə, tünt ətirlər siyasındadır. Tünt, çox sərmi ilə xoşlamıram mən şəxsən. Elə insan, məsələn, sən xoşlusam, mən xoşlamam çox sərmi ilə. Şirin də xoşlayıram, tünt də xoşlayıram. Yox, məndə nə tünt, nə şirin, sırf soyuq. Soyuq, okean. Vurandan sonra açılır. Ümumiyyətlə, Azərbaycan iqliminə uyğun ətirlər istifadə. Üstündə də var ətirlər, istəyərdim ki, bu bizim məhsulumuz, belə deyək də, bu Türkiyədə istehsal olunur. Yəni, yenə dediyim kimi, bizim istəyimizə görə 50 milli, 30 milli və cib parfumlarımız var, 15 milliqramı təşkil edir. O, şübh edirəm, mən üç milliqramı təşkil edirəm, şübhə qoyuram. Yəni, münasib qiymətlədir, belə deyək. Çox baxalı bir şeydir. Ah, gözəl rəngi də var. Əsəsənliyi də. Versace Bright kristaldır. Gözlüyüm, baxın bunu. Ha, onda parfumların şeyləridir. Siz deyin. Bəli, bəli, bəli. Çox gözəldir, ətrin.
Əziz izləyicilərimiz, çanta üçün də parfümlər var. Əgər balaca xanımlarımız olur da, çox vaxt çantalarında yer olmur və yaxud balaca götürürlər. Ona görə də baxın, belə bir parfümlər var hazırlanıb məhz xanımlar üçün. Çantalıq ata bilərsiniz, rahatlıqla istifadə edə bilərsiniz. Amma artıq ev atmaq üçünsə onun biraz böyük həcmi. Hətta ondan da böyüyü var. Bəli, hətta bundan da böyüyü var. İndi bizdə bu olanları bunları göstərdik. Çok güzel düşünürsünüz. Bu qızıl güldür, səhv eləmirəmsə. Bəli. Qızıl gül var, bir də ki, bununla yanaşı olaraq başqa bir şey də var, onu tuta bilmirəm ki, o nədir belə ki, çox qəribə bir özünə məxsusluğu var. Qızıl gül, yəni gülab, belə deyək, bu tip şeylər, sakitləşdirən idi insanı. Rahatladıcı bir ingredientlər var tərkibində. Mən kutularından çıxarı belə açıq qoymaq istəyəm ki, hər kəs rahat şəkildə görsün. Bura qoy ki, izləyəcəyimiz daha belə yaxınına görsün. Yusif daha çəkirsə, bizim operatörlər çəkirsə, hara qoysan qoy, görürlər onları. Qarşılam işlə məşğul olmaq bir iş kimi deyil. Doğrudan da gedir insanın içində o istək olsun həmin işə qarşı, parfümlara qarşı. Belə bir xüsusi bir içdən istək olmalıdır da. Mən bilirəm ki, sizdə o da doğrudan da çoxdur, ürəkdən. Bu hər bir sahə üzrə olmalıdır. Yəni, sırf parfüma görə yox. Parfümdə əlbəttə ki, bu daha yüksək olmalıdır bu maraq, nəyisə əldə edə bilməkdən ötürü. Yəni, bu maraq daha da yüksək olmalıdır. Çünki elə insanlar var, ümumiyyətlə, ki, fərqinə varmır. Hansı parfüm olur, olmur, sevim, həminə gəldik, istifadə edirlər. Hətta öz qoxularını da bilirlər. Yəni, o artıq gündəm üçün istifadə olunan bəli, o kimi seçir onu, yəni parfümü. Belə başa düşürəm ki, əsas güllərin, o şeylərin ətri sizi ətriyyatçı olmağa gətirdi, sövq elədi, düzdür mü? Bəli. Mənim bir qız dostum var idi, Ayşən. Vaxtı ikən var idi, indi ayrılmışıq. Ailəli insan deyəsiniz. Nə var ki, söhbət edik də, normal şəkildə burada heç bir şey yox, pis bir şey yoxdur. O qədər gülləri sevirdi, o qədər gülləri sevirdi ki, bağında, baxçasında bir dənə gülün ləçəyinə bir şey olanda oturub ağlayırdı. Ki, mənim gülümün niyə ləçəyinə nəsə bir zərər gəlir və xələr gəlir, nəsə bir şey olur. Mən də bilirəm ki, Azər, yazıb ki, səndən başım tutub nəsə. Gülünü o qədər qoruyan insan, indi Allah bilirsən, ona nə demsən, nə deməmsən. Zərif incə olur hələ insanlar. Yaxı, heç nə deməmişim, hər şey yaxşı idi. Bəli, heç söhbətmişə davam edir, mövzudan kənarlaşmaya. Ümumiyyətlə, bu işə başlayanda işin gəlib bu yerə çıxacağını, bu qədər uğurlu olacağını düşünmüşsünüz? Bəli, insanda ümid deyə bir şey var. Yəni, insan həyata tutunmağa bacarmalıdır. Bəli. Yəni, o pis günlərdən, bu pis günlərin hansısa bir yaxşı gün olacağını düşünürdüm. Yəni, iş başlardan. Yəni, yenə dediyim kimi, təkrar edirəm, insanda ümid gözəl bir şeydir. Yəni, həyata tutunmalıdır. Yəni, ona dair addımlarını atmalıdır insan. Yəni, mən aldıra bilmərəm deyə bir şey yoxdur, mən bacarmaram deyə bir şey. Həyatda hər şey mümkündür. İnsanın əlində hər bir şey. Tək istək olsun. Bəli. Tək istək olsun, Allah, yəni, o sənin istəyivə görə, sənin... İşlərvi də... Məsəl üçün, ruzivi, işlərvi də uyğun şəkildə aparacaq, yəni. Bəs bu special parfümün yaramağını xüsusən qeydirik. Artıq 10 ildir ki, bu saat çalışırsınız. Yox, yox. Special parfüm, ümumiyyətlə, mən esans satış içindəydim. Yenə dediyim kimi, laf belə ilk öncələr esans satışı edirdim mən. Yəni, yağ satış edirdim. Polkada satırdım, hətta o günlərimi də belə deyərəm. Nə var ki, orada ayıb olacaq, heç bir şey yox. Tam səmimi bir söhbət eləyək. Orada elə bir ayıb bir şey görmürəm mən, yəni. Əlbəttə. O 9 ili nəyə vurğuladım mən? Yəni, ilk bu sahəyə, yəni sırf belə deyək də, yəni iş kimi bu sahəyə gəlməyim, keçməyim. 9 ili, yəni 10 il dacı olacaq belə deyək. Ümumiyyətlə, bir işə başlayanda insan fikirləşir, görəsən uğurlu olacaq, olmayacaq. Onda belə başa düşürüm, siz sadəcə addım atdınız. Nə olar olar? Mən hətta belə deyək də, o barədə heç bir fikrim olmadı, yəni. Çünki niyə? Bunu biznes, yəni gəlir mənbəyi kimi görmədim. Yəni, bunu iş kimi gördüm. Bəli, zövq kimi, hobbi kimi gördüm bunu, bəli. Çox gözəl. Yəni, ona görə, belə deyək də, haradasa gəlir mənbəyi kimi düşünmüş olsaydım, bəlkə də, belə deyək də, nəyisə itirmiş olardım və yaxud da nəyisə itirəndə peşman olardım. Yəni, bir işdə itirmək də, qazanmaq varsa itirmək də var. Yəni, qazanmaq üçün nəyisə itirməliyik və biz də, qazanmışıqsa deməli, nəyisə də itirmişik. Yəni, yenə də bu gəlir mənbəyi kimi bunu seçməmişəm deyə şəxsən özümdə. Ona görə itirdiklərimə heyfislənməmişəm.
Yəni belə deyək. Ümumiyyətlə bir şey dediniz ki, parfümləri qardaş ölkədən, Türkiyədən, yəni biz sayış verirsiniz. Bəs bunun zəmanətini necə, yəni ki, zəmanət verirsinizmi qoxusuna, qalmağına, qalıcılığına? Ümumiyyətlə belə deyək, yəni orijinallığına zəmanət veririk. Yəni nətəri bu bizim sertifikatımız, gigiyenik sertifikatımız, bizim patentimiz dövlət səviyyəsində hər bir şey, yəni dövlət səviyyəsindədir. Amma ətrin qalıcılığına zəmanət vermək deyə bir şey yoxdur. Niyə yoxdur? Çünki bunun tərkib ingredientlərindən çox şey asılıdır. Yəni sitrus tipli ingredientlərdən məsəl üçün əldə olunan parfümlər əlbəttə ki, burada şleyf əldə oluna bilər. Yayıcılıq, yəni şleyf, vurğulayım, yayıcılıq əldə oluna bilər. Burada yayıcılıq varsa artıq qalıcılıq, məsəl üçün demək ki, artıq azalmağa doğru gedir. Elə ətir olur, məsələn, baxın, siz onu təbii ki, bu işin mütəxəssisi Kəmandar bəy, sizi daha yaxşı bilərsiniz. Elə ətir var ki, birbaşa da olaraq dəriyə vurulur, elə ətir var ki, geyimə vurulur. Və elə ətirlər də var ki, sadəcə vurursan, ətrin iyini sən özünü hiss eləmirsən, amma ətrafda hər kəs hiss eləyir. Mən çox vaxt vuranda özümü hiss eləmirəm ətrini, ətraf hiss eləyirlər. Üzr istəyirəm, Aleksandr Kserjov məşhur parfümerlərdən biridir. O həmişə vurğulayıb ki, yəni belə deyək, onun məqaləsində hətta mənim qarşıma çıxıb, ən keyfiyyətli ətir o ətirdir ki, deyir, insanın özünə çatmaya. Mən heç çox istəyirəm. Yəni onu ətraf mühit ona vurğulayır ki, yəni hansı ətir istifadə edirsiniz, yəni bunu Aleksandr Kserjov vurğulayıb. Bəzən mənim deyəndə ki, parfum gəlir, deyirəm, mən hiss eləmirəm, axı doğrudan gəlir. Artıq onda onun keyfiyyətindən söz edir. Bəli, beyində hissiyyat hüceyrə qoxuları var, yəni limbik sistem var, hansı ki, bilirik. O qoxu artıq o qədər keyfiyyətlidir ki, yəni deyək, o qrupları doydurur, minlərlə orada hüceyrələr var. O qoxu o hüceyrələri doydurur. Artıq belə deyək də, məsəl üçün, mətbəxə keçirik, ilk olaraq belə deyək, soğanın isi bizi pis vursa da, sonra mətbəxdə olanda onu örgəşirik, artıq soğan iyi bizə xoş gəlir demək. Coco Chanel demişkən. Deyir ki, ümumiyyətlə, bir qadını xatırlamaq istəyirsənsə, yalnız onu ətirsən hər zaman xəyalında, xatirəndədirsə, sən onu hər zaman xatırlayacaqsan. Ümumiyyətlə, bir insanı xatırlayar ki, hərdən bəzi olur ki, ətri qoxusu. Məsələn, məndə elə olub ki, rəfiqəm istifadə etdiyi, dostlarım istifadə etdiyi kimsə, mən insanları belə iyi ilə tanıram, filan kəsin parfümü, filan kəs bu parfümü istifadə edib, bilirəm kimdə nədir, necədir, hətta deyə bilirəm ki, filan kəs buradan keçib. O dərəcədə olur. Misal bir şey deyəcədim, amma demirəm. Yaxşı deyəm. İnsanlar danışa-danışa. Parfum insan həyatında belə deyətə bir xatirəni bəxş edir. Bəli. Yəni, siz artıq demək ki, o ətir üçün yox, o insanlar üçün, yəni belə deyətə darıxmış olursunuz. Yəni, o anları xatırladır, o an üçün darıxmış olursunuz siz. Yəni, parfum insan həyatında o anları bəxş edir insanı, keçmişi bəxş edir. Məsəl üçün, mənim özümün belə deyək ki, Mailand, Trussardidən Mailand ətri var. Mənim ən kasıb baxlarımda belə deyək, istifadə elədiyim ətirlərdən biridir. İndi başqa bir ətirlərə keçid edirəm. Yeni-yeni, məsəl üçün, indi Terey Bastırdan, Aleksandr Kserjovdan yeni-yeni, məsəl üçün, 2016-2017-ci ilin ətirləri var. Tiziana Terenzi-dən Qumindir şəxsən deyərəm ki, çox süper ətirdir. Amma yenə də istər-istəməz o Mailand ətrinin qoxusu gələndə mən artıq eləmir ki, o ətirə doğru qaçıram. Çünki niyə görə o anlar mənim həyatımda heç vaxt çıxmaz. Yəni, o anların xatirəsi mənim həyatımda heç vaxt çıxmaz. Mirzə Ələkbər Sabirin, məsəl üçün, elədiyi bir əməl var ki, fəhlə paltarını gözün qabağından yəni, asardır. Bəli. Yəni, o anlar xatirələrə gələndə istər-istəməz nələrsə insana bəxş edir. Yəni, haradan gəlmişik deyək. Bəli, xatirələrlə çox bağlıdır. Xatirələrə oyadır insanda. Bəli, bəli. Mənə bu yaxınlarda bir ətir verdilər. Sadəcə elə belə də, yəni ki, ətirin elə bir mahiyyəti yoxdur. Bəlkə də 5-10 manat mahiyyəti olar olmaz. Amma o ətir verdilər, o ətir mənim ibtidai sinifdə vurduğum ətir idi. Eynən, həmən ətir idi. Onun o qədər belə qəribə bir təəssüratlar var ki, üzərindən bəlkə bir, nə bilim, 23-24 il keçirib, amma yenə də insana belə qəribə bir təəssürat yaradır. İnsan beyni necə yadda saxlayır ki, qoxuları hətta yəni ki, keçmiş neçə il bundan qabaq da yadda qalır. Bəli, bəli, hansı ki, o sistem yaddaşa vurur və elə bir ki, orada saxran edilir. Bəli, yaddaşda qalır. Yaddaşda qalır. Sən sözü qövət, haradansa keçirsən, hansı bir ətir istəyirsən, deyilsən, ayda bu keçmişsə, 20 ətir idi və s. Söhbətimiz belə ramayçı abavada da... Gəlməyəndə də olur, oturduğun yerdə kimisə parfümünün... Keçməyəndə, oturduğun yerdə kimisə parfümünün qoxusu da gələ bilərsənə. Yəni, elə şeylər də var. Söhbətimiz belə ümumiyyətlə,
romantik abu havada gedir. Amma mən, əgər söhbət ətirlərdən gedirsə. Mən ətirdirsə öz yerində. Amma işin biznes tərəfi də var da. Bu da açıq aydın, bunu da söhbət edəyək. Danışaq. Bəli, əlbəttə. Satış nə şəkildə təşkil olunur? Gəlin, bax, bunları qeyd edək. Satış bizdə yəni belə mərkəz olaraq 28 maddə böyük şəkildə dükanımız var və filiallarımız da var əlbəttə. Bəli. Bakıda elmlərdə yeni açılmaqda olacaq inşaatçılarda sahildə. Elmlər Akademiyası metrosu yaxınlığında. Elmlər Akademiyası metrosu yaxınlığında və sahil metrosu yaxınlığında. Və bununla bitmir, belə deyək. Bizim bu yaxınlarda Qubada açılışımız oldu. Nə gözəl. Təbrik edirik. Bəli. Təbrik edirik. Uğurlu olsun. Olun. Bununla bərabər Mingəçevirdə hətta bizim artıq belə deyək, special parkının adını daşıyan, bu da özümüzə məxsusdur. Və indi yanvar ayına təsadüf edəcək, 2019-cu ilə təsadüf edəcək. Zaqatala şəhərində inşallah ki, açılış olacaq. İnşallah. Allahın izniyle. Və üzr istəyirəm. Buyurun, buyurun. Kürdəmirdə də yəni açılışı nəzərdə maşallah. Ardı gəlsin. İnşallah. Bütün bölgələrimizdən səssiz gəlsin. Sadəcə 25 qram ətirlə başlayıb bura qədər gəlmək olduqca böyük bir şeydir. Bizim bir dostumuz da var idi, Hüseyin. Adını çəkməyin, markanın reklam olmasın. Adi, məsələn, 3 saatlə başlayan insan bu dəqiqə saat mağazaları şəbəkəsi var. Düzüm insan heç zaman qoydu qabağını bilmək istəyir. Hüseyin də qardaşımız dəvək. Bəli, tanıyırsınız, sən nə gözəl, onu da buradan salamlarımı göndərim. Elə o günlər bu saat bunu aldım. Təşəkkürlər, minnətdarım var o. Və çatdırılma qeyd edirəm. Məsələn, çatdırılma var mı? Hansısa bir ətir var ki, mən o ətiri istəyirəm, sizdə qutarıb, amma mən sizə gətirəcəksiniz o ətiri. Bəli. Və deyirəm ki, məsələn, mən gələ bilməyəcəm, onu istədiyim ünvanı çatdıra bilərsiniz. Bizim belə deyək, yəni kuryerlərimiz var, yəni çatdıran şəxslərimiz var. Hansı ki, onu ünvana kimi, metro yaxınlıqlarına, ünvanlara belə hətta çatdırırlar. Bu şəkildə də bizdə iş birincisi var. Yəni, çatdırılmanın hər hansı bir limiti var mı məbləğdə? Yox, heç bir limiti yoxdur. Belə deyək də, yəni çatdırılma biz tərəfdən ödəniş olunur. Siz tərəfdən, məsələn, Azərbaycanın başqa güşələrində də, yoxsa yalnız Bakı daxili? Azərbaycanda var artıq. Yalnız Bakı daxili. Və bölgələrə də çatdırılma var, əlbəttə ki, POS vasitəsilə çatdırılır, ödəniş artıq müştəri tərəfdən olur. Bölgələrə olduğu zaman müştərilər tərəfindən olur, amma sırf şəhər daxili, paytaxt daxili birbaşa çatdırılmanın harisi isə siz özünüz birbaşa olaraq göndərirsiniz. Amma bir çox da Azər bölgələrdən maşallah mağazalar var. Yəni ki, bəli, fəaliyyət göstərir. İnşallah ki, bütün bölgələrdə yavaş-yavaş-yavaş açılar. Gəncədə də nəzərdə tutulur. Gəncə də artıq şəhər kimi şəhərdir, bəli. Azərbaycanın böyük şəhərlərindən biridir. Və bu arada onu da qeyd edək ki, yeni il... Üçüncü böyük şəhər. Bəli. Yeni illə əlaqədar olaraq hər hansı bir kampaniyalar, endirimlər var mı? Az qalıb artıq yeni illə. Bəli. Bəli. Əlbəttə ki, biz Azərbaycan xalqını düşünərək, yəni boş oturmadıq. Yəni kampaniya yaratdıq özümüzə. İki parfüm alanı, hətta bizim hazır parfümlərimizdən söhbət gedir. İki parfüm alanı, bir parfüm 15 milli, iki 50 milli parfüm. Neçə millidir bu? O 30 milli. 30 milli. İki dənə 30 milli parfüm alanı, hörmətli izləyicilərimiz. Diqqətinizə çatdırıq. Bir dənə 15 milli bu balaca parfüm hədiyyə olur. Bəli. Düzdür mü? Bax belə. İki dənə 30 milli alanı. Hətta iki dənə 50 milli parfüm alana belə 15 milli parfüm hədiyyə olunur. Bəli. İki dənə 30 alana da 15 hədiyyə olunur. İki dənə 50 alana 15-50 olunur. Aha. Qiymətlər də çox sərfəlidir. Artıq yeni il öncəsində həm kampaniyalar da var, əzizləyicilərimiz. Xanımlarımız daha çox parfümü çox sevir. Bəylərimiz elə sevər, deyərdim elə. Yəni, bu fürsətdən yararlanmaq istəyirsinizsə, mütləq special parfümü müraciət edin. Və Azərbaycan söhbətimiz əlbəttə ki, davam edəcək, söhbətimiz şirin-şirin gedir, amma liderdə reklamların vaxtıdır. Tezən oyan Tezdən oyanın dostları, evimiz mağazası, həyat istirahət mərkəzi, Proterin istilik sistemləri mağazası, Oakville pəncərə filtrləri. Tezdən oyan. İstirahət üçün ən düzgün seçim Həyat İstirahət Mərkəzidir. Qızılqumda dəniz kənarında yerləşən Həyat İstirahət Mərkəzi ən konfortlu şəkildə yüksək səviyyəli servisi, təcrübəli personalı ilə yolunuzu gözləyir. Şəhərin mərkəzində əsl kənd həyatını yaşayıb, təndirdə hazırlanan milli və Avropa mətbəxinin ən ləziz təamlarını dada, həmçinin kateclərində dincələ bilərsiniz. Gözəl istirahət üçün ən düzgün məkan Həyat İstirahət Mərkəzidir. Həyata gəl, həyat yaşa.
evimiz. Azərbaycan Bodybuilding və Fitness Federasiyası Beşçin İdman Klubu sizi sağlam yaşam tərzinə dəvət edir. Məşqçimiz Kənan Cəllovun nəzarəti altında qrup şəklində məşqlər, fərdi məşqlər, düzgün qidalanma, qısa zamanda arzu etdiyiniz bədən quruluşuna nail olmaq istəyirsinizsə, o zaman özünüzü bizim peşəkar məşqçilərə həval edin. Beşçin Azərbaycanda bodybuilding və fitnessin tarixini qoymuş məkan. Evinizdə düzgün mikroiqlimi necə yaratmaq olar? Okfil. Pəncərə filtrləri quraşdırın və qapalı pəncərədə belə otaq havasını dəyişdirin. Pəncərə filtrləri daim təmizlənmiş təravətli hava axını yaradan kompakt qurğudur. Sifariş ilə, təmiz hava ilə nəfəs al. Azər, gecikməyəcəksən ki? Yox, mən şəhərindən sürətli taksisindəyəm. Əsas sən gecik. Mənim taksim daha sürətliydi, həm də ki sərfəlidir. Ən sərfəli mənim taksimdir. Bakıda qiymətlər 1 manatdan başlayır. Sumqayıtda isə qiymətlər 50 qəpikdən başlayır. Sən də Amerikalı gəlmişsən? Milli, Avropa və Türk mətbəxinin ən ləziz təamları Keşəmdə. Müasir interyer, dadlı yeməklər, ləzzətli içkilər və gülər üzlü personalı ilə Köşəm restoran sevimli müştərilərini qarşılamağı hər zaman hazırdır. Ən önəmli günlərinizin yadda qalan olmanı istəyirsinizsə, bizə etibar edə bilərsiniz. Kiçikdən böyüyə, hər kəs Köşəmi sevir. Köşəm restoran doğmalarınızla rahat zaman keçirə biləcəyiniz ailəvi şam yeməyi, əyləncə dolu məkandır. Əyləncənin də dadlı təamların məkanı Köşəm restoranı. Az bir vaxtda hər kəsin güvənini qazanmış, Avropa istehsalı olan Proterm kombiləri az qaz sərfiyyatı ilə artıq 2 ildir ki, bizim müştərilərin də rəqbətini qazanıb. 1 milyon bardan az qazla işləmə imkanına malik Avropa istehsalı olan Proterm kombilərini və stabilizatorunu 10% endirimlə əldə edə bilərsiniz. Bölgələrdə yaşayan alıcılar Sumqayıt, Quba, Xaçman, Şirvan, Goran, Gəncə və Lənkəranda da Proterm kombilərini asanlıqla əldə edə bilərlər. Proterm İsti evinizin qənaətli kombisi. Gözəl və parlaq saçları sevən xanımların saç akademiyası olan MT Hair Akademiya müxtəlif saç düzümlərini, son dəbə uyğun saç kəsimlərini, arzuladığınız saç rənglərini həvalə edə bilərsiniz. MT Hair Akademiya sizə təbii və qəbli vizaj, peşəkar manikür və pedikür, müxtəlif növ masaj, sizin üz və saç dərinizin qayğısına qalacaq kosmetoloji xidmətlər də təklif edir. Saç stilisti peşəsinə yiyələnmək istəyən xanımlarsa, peşəkar təlimatçıların master klaslarına qatıla bilərlər. Onda qeyd edək ki, akademiyanı bitirən tələbələrə sertifikat və işləmək üçün şans verilir. MT Hair Akademi, saçlarını sevən xanımların seçimi. Tezən oyan. Gözlərin can çəkər, o dodaqlarında bol çəkir Qız səsin belindən incədir, can dilin bil can incidir Aramıza səd çəkər və sevgidən hər kəsdən çəkir Badal gözlər, kaman qaşlar, necə çıxarıbsa ağlını başdan Xoşbəxt bitər bu möcüzə, həyatda gülər üzümüzə Gözünüz görməz heç kimi başqa, ətrafda hər şey donar yavaşlar Köydən üç alma düşər sonda, qız bil çıxar da can səni yolda Girdən
gece. Gel bu şarabı bir içey, nakıl yaşayalım bir gece. Kendi gelmenden incime, ben seçilmirem seçirem. Nazileme kaç sol sevincime, senle başkası nerede cime. Badam gözler, çaman kaşlar, gece çıkarımsa aklımı baştan. Hoşbek biter bu mucize, hayatta gülen yüzümüze. Gözümüz görmez hiç kimi başka, etrafta her şey donar yavaşlar. Köyden üç alma düşer sonda, kız beni çıkartacağım seni yolda. Gidebilirik mi sonuna kadar? Yürüse böyle o solana kadar. Sevginin adı var tanıyor. Gel nakıl yaşayak. Bu kalbin biri var biri yok. Gidebilirik mi sonuna kadar? Yürüse böyle o solana kadar. Sevginin adı var tanıyor. Gel nakıl yaşayak. Bu kalbin biri var. Bravo. Safa, teşekkürümüzü bildiririm. Minnettarız size. Teşekkürler. Çok sağ olun. Çok sağ olun. Var olun. İlerleyen dəqiqələrdə Safanın diğer ifalarını da işitəcəyik. Ve hal-hazırda mətbəximizdəyəm. Toro Steak House'un aşbazı Elmar Usta'nın yanındayım. Ve Elmar Usta bizi... Elmar Usta iki dənə yemək edin, biz üç dənə hazırladınız maşallah. Deyir uşağıda məharətə bax. Biri düyü salatıdır, bayağı var tərkibin dedim. Aha. Düyü salatımız hazırdır. İndi hələ biz servis eləməmişik. Xamanın qarışığına vuracağım, qarışdıracağım. Aha, mayını çox vurmayaq da, kökəldir. Yeah. Sonra kənan baxır ki, buradan sənə deyirəm ki, arıqla, oradan idman yiyirsən, buradan da yemək yiyirsən. Yaxşı. İkinci yeməyimiz? İkinci yeməyimiz pidedir. Pidemiz onu? Ha. Bu pidenin tərkibidir. Hə, tərkibi. Bəli. Bəli, hörmətli izləyicilərimiz, istəsiz qarışdırdı. Ne qalq, böbrə. Amma keçən dəfə evdə neyirəm, evdə geçən yumurta... Tava isti olanda daha yaxşı olur. Daha rahat olur. Beyirəm, yoldaşım deyir ki, sən 100% baxsan bütün günü ustalar nəyə hazırlayırsan, öyrəşdirmişsən, nəzə o. Və üçüncü yeməyimiz. Üçüncü yeməyimiz manastır sayığı toyuqdur. Bunu bir dəfə də eləmişdiniz. Yox, eləməmişim. Manastır sayığı toyuq mənə tanış gəlirdi əşkət dərəcədə. Əyən deyər, əşbazımız da bilir olar. Manastır sayığı toyuq üçün toyuq filesi lazımdır. Toyuq filesini ortadan iki yerə bölüb tavada qızardırıq. Üzərinə başqa, digər bir tavada göbələk qozu qovururuq, sonda qaymaq qatırıq. Filenin üzərinə bu göbələklə qozu qoyub, üzərinə pomidor yerləşdiririk. Üzərinə də pomidorunu qoyuruq. Və səhvən bunu... sonda rəndələnmiş mozzarella və yaxud da Holland pendiri qoyub. Soba 180 dərəcəli sobada pendiri əriyənə qədər axır olur şey, mükəmməl. Bunu həyat yeməyəcək çünki tərkibində göbələk var. Amma həyatı bu düyünü verə bilərəm sevə-sevə. Hə həyat istəyirsən, deyirəm düyünü istəyirsən. Yəni detay birazdan bir neçə dəqiqədən sonra tam hazır olacaq. Hörmətli izləyicilərimiz sizə də göstərəcəyik. Amma bu olduqca qəşəng görsənir. Düyün ümumiyyətlə ən sağlam qidalardan biridir. Həqiqətən də. O sürətdir. Yox. Təşəkkürlər. Əziz, mənim zəhmət olmazsa gətir və biz söhbətimizə davam edirik. Əziz izləyicilərimiz, bir daha nəzərinizə çatdıraq ki, bizim evimizin qonağı, gənc iş adamı, Special Parfum Mağazalar Şəbəkəsinin rəhbəri və keyfiyyətə nəzarət üzrə ekspert Kəmandar Abdullayevdir. Biz söhbətimizə davam edirik. Mən parfümlardan da öncə bir Kəmandar bəydən bir şey soruşmaq istəyərdim. Esans yağlarından istəyərdim biraz danışaq, məlumat verəsiniz. Bəli, esans yağları bizim hansı ki, bugün Azərbaycanda gündəmdə olan hara baxırıqsa, esans, hansı ki, esans yağlarını görürük. Yəni, bugün Azərbaycanda çox böyük şəkildə mövcuddur həqiqətən. Yəni, bu 2010-cu ildə, 2011-ci ildə tək bir-iki nəfərin satdığı bir esans yağı artıq Azərbaycanda böyük bir belə deyək də biznes, bəli, böyük bir biznes sahəsi kimi seçilib. Bu esans yağları ümumiyyətlə hər bir parfümün hazırlanmasında brend, məsəl üçün hansı ki biz Chanel-dən, bayaq Coco Chanel-dən bəhs etdik. Bəli. Coco Chanel-dən, məsəl üçün Coco Chanel-in əldə olunması üçün orada esans yağlarından istifadə olunur. Hansı ki o Coco Chanel-in hazırlanmasında onun tərkibinə qatılan ingredientlər Coco Chanel-in alınması üçün ingredientlər istifadə olunur. Və o esans yağ şəklində açıq parfum gedir bunlar. Bəli. Ona həmin esans yağlardan istifadə olunur. Və orada müəyyən mayələr var ki, onun qalıcılığını daha çox artırır.
Yəni bu da yenə dediyimiz kimi bayaq vurğuladıq qalıcılıq deyə. Ümumiyyətlə qalıcılıq belə deyək də tam olaraq zəmanət vermək məncə savadsızlıq olar. Bəli. Çünki parfumun istifadəsində belə deyək ən mühüm rol oynayan o şəxsin mühitidir. Yəni məsələn qapalı bir mühitdə olan şəxs heç vaxt parfumundan şikayət edə bilməz. Götürək məsəl üçün taksist deyək belə deyək. Allah hər kəsən çörəyin yetirsin. Taksist artıq deyə bilməz ki, yəni iddia eləyə bilməz niyə məndə parfum qalmır. Çünki bir dəfə məsəl üçün pəncərəni aşağı eləyib bir külək meh vasitəsi ilə külək vuranda artıq bu şleyf deyilə bir şey var. Vurğuladım, yayıcılıq. Artıq bunun yayıcılığını yüksək səviyyədə eləyir. Ətrin qalıcılığı aşağı düşür. Bəli. Təs mütənasib olur. Bəli, ona görə bu savadsızlıq olar məncə belə deyək də. Düzdür, bizə də var, məsəl üçün, iki gün, gün ərzindən. Mən hətta müştəriləri belə deyək, aldatmama variantı kimi mən sorçur, məsəl üçün, suallar yaranır. Garanti verirsinizmi, zəmanət verirsinizmi qalıcılığına? Gün ərzindən iki gün deyilir. Çünki niyə görə? Birinci növbədə ətrin istifadə qaydaları. Parfumun istifadə qaydalarına riayət olunur. Dəriyə vurursan, yoxsa bundan da yanaqlı olaraq paltara vurursan, olur. Dəri nəfəs alır, yəqin ki, hamımız bilirik. Parfum da dərinin bədənin isti nöqtələrinə vurulur. Niyə? 7 nöqtəyə vurulur parfum. 7 toskaya vurulur, bəli. Bəli. Qadınlarda 7 toskaya vurulur, belə deyək də. Tam olaraq bilmiyorum. Hə, 7 nahiyəyə vurulur. Amma kişilərdə 4 nahiyəyə vurulur. 4 nahiyə. Aha. Əsas qulağın arxası. Mən bildiyimə görə qadınlarda diz qapaqlarıdır. Əllərdir, boyundur, bir də buralar. Kişilərdə də kişilərdə də eynən. Qulağın arxası, boyun hissəsi. Arxası da biləklərdir. Biləklərdir. İndi parfum ümumiyyətlə belə deyək də, yəni biz hal-hazırda paltar üçün istifadə edirik indiki gündəmdə. Amma parfumu paltara istifadə edəndə 15-20 santimdən istifadə etmək lazımdır ki, məsələn, onun tərkibində olan belə deyək, rəng dəyişən, rəng çalarlarını dəyişən, məsələn, mayələr istifadə olunur orada. Yəni, onlar paltarda ləkə qoymamalı. Bəli. Ən azı 15-20 santim. Mən neyin girdim? Mən havaya vurdum, sonra altına girdim. ən gözəl var. Çünki ümumiyyətlə, parfum belə deyək də, geyimlərimizin üz qatında olmalıdır ki, biz onun şleyfini hiss eləyə bilək, yaycılığını hiss eləyə bilək. Bəli, tamamilə razıyam. Bu arada eşitmişik ki, biznes təklifləriniz də var. Alıcılar da deyəsən, bu biznes təklifindən yararlana bilirlər. Bu haqda biraz geniş danışaq. Hansı ki, bizim belə deyək, biznes təkliflərimiz var. Bu da yeni il ərəfəsindən öncə başladı. Yəni, filiallıq belə deyək, vermə gücümüz var. Hansı ki, bu gündən Quba artıq bizim filialımızdır. Quba birbaşa bizə məxsus deyil. Sahibkar, artıq o şəxsin özüdür sahibkar. Yəni, məhsullarımız 2000-3000 manat civarında belə deyək, büdcə ayrılır və 2000-3000 manat civarında orada biz həmən şəxsə, həmən sahibkara yəni, məhsullar ayrılır. Aha. Yəni, orada vitrin filan işləri, reklam işlərini, məsəl üçün, şəxsin özü görür, biz ora məhsul ayrılırıq. Yəni, həmən məbləğdə. Siz məhsulları onlara təqdim edirsiniz? Təqdim edirik. Vitrinlərinə gəlir, düzürük, müəyyən təqdimatı veririk orada, məlumatı veririk. Və artıq o şəxs, belə deyək də, satışına başlayır. Əslində, çox gözəl bir ideyadır. Ya, bundan əslində bir çoxları yararlana bilərlər, düzsünə? Şəxsin özü artıq öz biznesinin sahibi olur, belə deyək. Sonra mütəmadi şəkildə ətirlər, məsələn, bitdikcə yenidən sizə əlaqə saxlayır, sifariş verir. Bizim həmin şəxsindən mütəmadi olaraq əlaqədə oluruq, danışıqlarda olur. Müqaviləniz olur. Bəli, müqavilə satın olur hər bir şey. Bir də bunu vurğulayım. Rəsmi yəni. Bəli. Ona görə heç bir aldadıcı variant, heç bir şey ola bilməz. Hörmətli izləyicilərimiz, siz də öz biznesinizi genişləndirməyi istəyirsinizsə, rahat şəkildə Special Parfum-a əlaqə saxlaya bilərsiniz. Bəli, nömrələr də qeyd olunur. Əlaqə saxlayın. Birbaşa olaraq ola bilər ki, siz də ətirləri çox sevirsiniz və fikirləşirsiniz ki, mən istəyirəm xüsusi hazırlanmış ətirlər olsun. Hardansa bildiyimiz şablon bütün dükanlarda satılan ətirləri satmaq istəmirəm və ya bu işi daha genişləndirmək istəyirəm. O zaman elə Kamandar bəyə müraciət edə bilərsiniz. Şəxsən mən özüm də istəyirəm ki, məsələn üçün irəliyən vaxtlarda parfum işindən belə bir məşğul olum. Məhz özümün yaratdığı parfumlar olsun. İnşallah. Ondan sonra da mən parfümer 2-ni çəkəcəm, səni çəkəcəm başlayacaq. Parfümer 2 qızı versiyasında. Ay, sağ ol. Ümumiyyətlə,
İzləyicilərimiz məsələn üçün gedirlər parfüm almağa. Necə ayıra bilərlər orijinal parfümlə saxta parfümü? Ümumiyyətlə tək bu Azərbaycanda deyil, bütün ölkələrdə, Azərbaycandan qıraq ölkələrdə də artıq saxta məhsulların müştək sayda mövcuddur. Birinci olaraq qapalı parfümlərdən söhbət gedirsə, qapalı parfümlərdə bu aydın məsələdir. Bugün sosial şəbəkə dünyasıdır, sosial dünyadır. Yəni hər bir şey sosial şəbəkədə də məlumatlar, mənim özümə məxsus məsəl üçün orada kadrlar yerləşdirmişik. Yəni orada da məlumat vermişəm mən. Bəli. İlk olaraq karobkalaşdırılma, yəni qablaşdırılmasını. Bəli. Karobkanın qablaşdırılmasından söhbət gedir. Qablaşdırmada orijinal parfümün yəni səliqəli müxtəlif cihazlar vasitəsilə, yəni səliqəli, yəni insan əli dəyimlə cihazlar vasitəsilə o səliqəli şəkildə karobkalaşır. Amma qablaşdırılır. Saxtasında isə belə tələm-tələsi, hətta orada rənglərindən artıq bəlli olur. Və biznes güdmək belə deyək də, yəni belə bir şey hardasa ortaya çıxır. Orada məlum olur ki, artıq belə deyək, sırf pul xatirinə, qazanc xatirinə, yəni tələm-tələsi elə orada getdi. O aydın məsələ deməsəm üçün, harasa gedirsən, sən hansı bir ətir alırsansa, baxan kimi həm dəyər, həm məbləğindən bilirsən ən birinci. Bunu, məbləğindən deyilən şey olaraq, elə ən birinci qablaşdırmadır. Qablaşdırma kifayətdir. Ondan sonra deməsəm üçün, 250 manatda doxunu sənə 15 manatda təklif edəndə, deyirsən ki, çox sağ qardaş, ehtiyac yoxdur. Yox, belə bir məbləğ baxımından da aldadıcı bir variantlar istifadə edirlər artıq bugünkü gündə. Bir də ən vacibi olan barkod. Bəli, barkod məsələsi, çünki bəli. Çünki barkod yəni hər bir dövlətin özünə məxsus, yəni lisenziyalaşmış yəni şəkildə olur bu. Belə deyək, Türkiyənin barkodunu yəni belə deyək, rəsmi işlərdə olduğumuza görə azından bu barkod. Başqa bir yerdə istifadə oluna bilməz. İstifadə oluna bilməz. Şəxsən mən Türkiyənin barkodunu gətirib burada yəni istifadə edə bilməzsiniz. Məsələn, açıq ətirlər var. Açıq ətirləri yaxşı biz nə şəkildə bilə bilərik ki, bu həqiqətən də orijinaldır, yoxsa ikinci əldir? İlk öncə, belə deyək də, parfüm sahəsinə yaxınlaşanda, belə deyək, məkanına yaxınlaşanda oradan gigiyenik sertifikatın sorulması vacibdir. Bəli. Və uyğunluq sertifikatı, belə deyək, orada sorulması məsləhətdir ki, yəni ən azından belə deyək, bunun dövlətin bundan xəbəri varmı? Hansı şəkildə gəlir, harada hazırlanır. Bəli. Yəni, ən azından uyğunluq sertifikatında az da olsa məlumat olur orada. Yəni, belə deyək. Əsas nüanslar qeyd olunur. Bəli, əsas məqamlar qeyd olunur orada. Çünki parfüm elə bir şeydir ki, əgər onun saxtası varsa, insan ən azından dərisinə vurur, dəri nəfəs alır da. Allergik reaksiya yarana bilər, hər hansısa bir dəri problemləri yarana bilər. Çox gözəl vurğuladınız. Bu günlərim, belə deyək də, 21-ci əsrdə yəni bu esanslar zavodların özündə belə sintetik vasitələrdən əldə olunur. Yəni belə deyək, bir parfumu bu günləri 50 manat alırıqsa, amma bəli. Fransada hansısa bir dükana yaxınlaşsaq, yəni həmin parfumun orijinalı deyərəm ki, mən bəlkə bir 500 euro. Bəli, euro. Əlbəttə ki, bu aydın məsələdir. Müəyyən miqdarda sintetik vasitələrdən istifadə olunur. Çünki təbii ingredientlər bugünkü gün üçün yəni çox bahalı şəkildə əldə olunur. Ona görə bir miqdarı sintetik ola bilər. Mənə işin bir digər tərəfi də maraqlıdır. İnsan xarakterlərinə uyğun olaraq ətirlərin seçilməsi. Məsələn, kimsə kiməsə ətir alırsa, mən əslində heç sevmədiyim bir məsələdir. Məsələn, üçün, flankəsə ətir hədiyyə elədir, ətir bağışlıdır. Nəyə görə? Biraz narahat oluram. Məsələn, həmişə deyirəm ki, məsələn, xüsusi günlərdə mənə hədiyyə alanda qətiyyən ətir almayın. Alacaqsınızsa mən deyim, mənə filan ətiri alın. Niyə ki? Çünki bax, məsələn, çünki götürəm, mənə hər hansı bir ətir veriləcəksə, onu mən istifadə edəməyəcəmsə, o qalacaq sadəcə. Mən gələk, mən də onu gərək kiməsə deyə verim. Amma ətir seçimində, mən üzr istəyirəm, ətir seçimində sırf onun ekonom tərəfinə yox, yəni o işin estetik tərəfinə fikir vermək lazımdır. Niyə görə? Bir qoxu məni yorursa, yəni və yaxud da sizi yorursa, bəli, siz vurğuladınız onun, yəni Kamilində qoxuladım mən də. O qoxu sizi yorursa, yəni bu qoxu artıq belə deyək də, yəni müəyyən qoxulardan da sizi uzaq tutacaq. Çünki ətirdən
belə deyək də, uzaq qalacaqsınız. Tamam edərsiniz. Yani. Estetik tərəfə üstünlük vermək lazımdır bu işin. Məsələn üçün, sizə alıcılar müraciət elədiyi zaman görürsünüz ki, bu insanın xarakteri, davranışı, ya biraz agresivdir. Onun xarakterinə uyğun olaraq mı təyin edə bilirsiniz ətir? Yoxsa təbii ki, öz seçimimdir ki, mən gəlmişəm, yalnız bu ətir istəyirəm. Yox, burada belə deyək də, ünvanlı olaraq da gəlirlər, gələn müştərilərimiz olur. Hətta müraciət edən müştərilərimiz olur. Bizim belə deyək də, mən bu biznesi ailə biznesinə çevirmişəm. Artıq deyirəm ki, babamın, valideynlərin canı sağ olasın. Bizdə də böyük qardaşım, məsələn, atam bu birbaşa işlərin üstündədir. Yəni, regionlarda işlərimizi onlar idarə edirlər. Mən özüm Bakıdayam. Bir dəmən salamlarımızı göndərdik, əgər baxılarsa bizə. belə deyək də, burada yəni, insanlarla oturub ən azından bir 15 dəqiqəmi deyək, yəni 20 dəqiqəmi deyək, ən azından yəni nəyi sevdiyini, yəni 15 dəqiqə düzdür, heç kimi tanımaq olmaz, mümkün deyil. Aydın məsələ, təbii. Yəni, hətta belə deyək, illərlə oturub kimlənsə yoldaşlıq edirsən, bir il, bir ayda elə bir şəkildir. Gerek fizyonomist olasan ki, tanıyasan. Yəni, 15 dəqiqə ən azından yəni, bu uje gəlib ki, bura belə deyək, yəni nə almağa və nə aldığı yerdə nəyi istədiyini ən azından bilirik. Ona görə onun yəni, daxilində biz ətirləri seçirik. Yəni, ona uyğun, onun imenli xasiyyətinə mi deyək, yəni, ən azından istədiyi yəni, çiçəklərə mi deyək, qoxulara mı deyək, uyğun qoxular hazırlayırıq. Amma sırf xarakter söhbətinə qalanda bu ən azından bir belə deyək də, bizdə məsəl üçün mən bir yaxın dostum var, Pərvin. Həm qonşumuzla, həm də körpəlikdən hər bir əziyyətlə bir yerdə olmuşuq. Buradan da salamlarımı göndərəm buna. Biz də salamlayırıq. Yəni, yaxın qardaşıq, hətta belə deyək. O şəxsin artıq mən bilirəm ki, o insan, belə deyək də, bu günlərim Chanel Eguys istifadə edirsə, sabah yeni bir ətirə keçid edəndə artıq mən bilirəm, imenli, belə deyək də, o ingredientlərdən yox, əldə olunmuş ingredientlərdən yox, başqa bir, məsəl üçün, ona uyğun mu deyək, onun yaxınlığında olan, məsəl üçün, artıq bilirəm ki, bəli, bu insan nə olar, nə olmaz. Bəli. Bəli. Bu, mütəmadi olaraq, davamlı şəkildə olarsa, artıq bilmək olar. Amma 15 dəqiqəyə, yəni bu, belə deyək də, 20 dəqiqəyə, yəni mümkün deyil. Mümkün deyil. Ən azından istəyinə uyğun nəsə bir şey deyə bilir. İnşallah bizim də seçimimiz elə special parfüm olacaq. Mən də yaxınlaşacağım 28-dəkər filialınıza. Bəli, baş filialımız orada. Bir dənəsiz izləyicilərimiz nəzərinizə çatdıraq ki, endirimlər var. Artıq yeni il öncəsidir. Həmçinin kampaniya da var. Kampaniya 2-30 milli və yaxud 50 milli parfüm alana balaca 15 milli üzərində hədiyyə olunur. Və həmçinin qiymətləri çox sərfəlidir. Hər zaman gözəl. Gözəl olun, gözəl qoxun, baxımlı olun və gözəl ətirlər seçmək istəyirsinizsə, special parfuma müraciət edə bilərsiniz. Təşəkkür edirik, Kəmanlar bəy, gəldiniz bugün. Bizə ətirlərdən biraz məlumatlandırdınız. İzləyicilərimiz də həmçinin bilmədiyimiz məqamlar var, nüanslar var ki, Kəmanlar bəy bizə ona açıqladı. Minnətdarlığımızı bildiririk. Təşəkkürümüzü bildiririk, çox sağ olun. Var olun və bir daha tamaşaçıların diqqətinə çatdırım ki, qonağımız gənc iş adamı, special parfum mağazaları şəbəkəsinin rəhbəri və keyfiyyətə nəzarət üzrə ekspert Kəmandar Abdullayev idi. Proqramımızın birinci saatını yavaş-yavaş artıq yekunlaşdırırıq, keçid alacaq ikinci saatımıza. İkinci saatımız da olduqca maraqlı olacaq, hörmətli izləyicilərimiz, ona görə bizi izləməyə dəyər. İndi isə hal-hazırda Safa Eldarın ifasını dinləyirik. Bəli, buyurun, söz sizdə. Keçid alırıq musiqimizə.
söyleyin. Birden bire köylüm, sevgi duyur ve ağlıyor. Beni benden aldı, gözlerin hala aklımdadır. Galiba çok sevdim seni ben. Senli günlerim sanki masaldır. Tadı yok, tuzu yok hayatın. Aşkımı yanlış mı anladın? Güzel günlerin hatrına çık gel bir sabah, hasret utansın. Dön gel zaman, bak gidiyor. Her ne yapsam yine sensiz olmuyor. Böyle bitmez gerçek aşklar. Safa Yıldar'a teşekkürümüzü bildiririk. Biraz dinamik mahnılardan sonra bu sakit mahnı yerine düştü. Olmalı, da bir keşif olmalı. Teşekkürümüzü bildiririk. Tabii ki diğer ifalarında işleyecek. Ve hürmetli izleyicilerimiz, hal hazırda Elmar Usta'nın yanındayız. Elmar Usta, ne yerde yemeğimiz kardeş? Acından öldü. Yemeğimiz artık hazırdır. Pideler sobada da pişir. Pidenin bir tarafı peyniri, bir tarafı etidir. Bəli, bəli. Elmar Bey sağ olsun. Bəli, çok sağ olun. Mənə, məhz mənə hazırlanmış pide. Bəli, adını da qoyuruq Həyat pidesi. Yarısı Azər, yarısı Həyat. Ətlə peynirin qarışdı. Biz bunlar Elmar Usta. Bunlar Manastır Sayığı toyuq filesidir. Aha, göbələk deyə mən görəm orada. Bəli, göbələk də var. Göbələk, Holland peyniri, pomidor, toyuq filesi. Toyuq filesi. Göbələklə qozu bir yerdə qovurub qaymağı vermişəm. İzləyicilərimizi onu göstərim. Göstər. Görün, necə gözəl bir dadlı görüntü var burada. Görüntü olduğu kimi de inandırım size o kadar dadlı olur. Elmar Usta'nın hazırladığı çok bütün yemeğiyle. Çok mükemmel olur, hakikaten de. Böyle göstermek açmasın. İzleyicilerimiz bana bakan da yüz sözler gibi oğlan ne kadar yiyir. Ne bak, bak, mesela mehbara geçen yemeği yiyir. Adı olur ki idim onunla meşguldu. Ama ki çok təsif edin. Bizim mehbara geçen de Elmar Usta o kadar dadlı hazırlayır, ləziz tamam hazırlayır ki artık hatta Azər elədiyi idmanı unutup, saxladığı təhrizi unutup yemeği yemeye başlayır. Gebel edeyim. Bizim düyü salatımız hazırdır, bəli, düzdür mü? Bəli, düyü salatı hazırdır. Düyü salatı, düyünü əslində rahat şəkildə hər kəs yiyə bilər. İndi mən ilk dəfə düyü salatı görürəm. Hə, mən inandırım, inandırım sizə. Düyü salatının tərkibində nə var, Elmar Usta? Düyü. Qaynadılmış düyü, qaynadılmış toyuq filesi. Dadına baxın. Aha, bax. Konserv olunmuş qarğıdalı dənələri. Bir aha, də qaynadılmış yumurta. Burada içik deyil. Amma ki, bir dənə qaşıq, bir də çəngəl götürəm. Heç olmaz. Özümüz yiyirik də qurban. Bir də mayonezlə xamanın qarışığını əlavə edib qarışdırıq salatı. Mayonez, bir dənə mayonezlə xama bir balaca kökəldə bilər. Ve biz bunu servis edəndən sonra daha yaxşı göstərəcəyik. Məncə Elmar bunu özünüz düşünürsünüz sizə. Əslində anam düşünüb bunu. Doğrudan. Anaya salamlar buradan. Öpücüklərimizi göndəririk. Çox gözəl bir resept düşünüb, doğrudan da maraqlıdır. Bir dəfə bizim kişilər bişirir proqramına gəlin. Cavid bəy durdu, qəşəng yeməklər hazırlayır.
Bəzən olur ki, bəzi yeməklərində görsən nəsə çatışmır. Ona xüsusi bir gərək ustanın bir əli dəysin. Fikrən tövsiyələrinizi verərsiniz inşallah. İşləyir çalışdığında o da əlindən gələni eləyir. Gözə pomidor yumurta hazırlayıram bilirəm. Çox bir dəfə dadmışam əninlə. Pomidor yumurtanın 48 dənə növünün hamısını da hazırlaya bilir. Özdə mükəmməl şəkildə. Elmar usta, çox gözəl alınıb. Dadına baxdım mən düz salatın. İnşallah bir dənə də dadına baxacağım. İnşallah. Onda o da fikirlərimizi bildirəcək. Ümumiyyətlə, əziz izləyicilər, yemək elə bir... Göy yulub. Yulub, bəli, təmizdir. İnsan yemək yiyəndə dadlı yemək istəyir. Ac olarkən, şəxsən mən ac olanda yeməyim dadlı olmazsa, mən çox pis əsəbləşirəm. Doğrudan da həmçinin iştahım deyir. Onun ki, dadlı yemək istəyirsə, torusda qalsın müraciət edim. Çünki Elman Ustan o qədər dadlı yeməklər var. Hətta mən kaprizmi, belə deyərdim insan, bəli. Çox sevə-sevə yeyirəm yeməklərini. Çox dadlıdır, doğrudan da. Əllərimizə sağlıq, necə deyərlər. Elman Usta, çox sağ olun. Var olun, təşəkkürümüzü bildiririk. İnşallah proqramın sonunda da sevə-sevə bu yeməklərimizi təmamlarımızı da. Birazdan yaxlaşacağıq. Çox sağ olun, var olun. Dostlarımızdan, dostlarımızdan da aşağıya. Bəli, dostlarımıza təşəkkürümüzü bildiririk, hörmətli izləyicilərimiz. Dostlarımızın içərisində Proterim kombiləri var. Qışın bu soyuq günlərində evinizin isti olmasını istəyirsə, seçiminiz elə Proterim kombiləri ola bilər. Proterim kombilərinin ən əsas özəlliyi sizin cibinizə qənaət etməsidir. Çünki qaz sərfiyyatı minimal dərəcədədir. Bakıda Proterim kombisinə alana və stabilizator alana 10% endirim var. Bu endirimdən də yararlana bilərsiniz. Buna da yanaşı olaraq diqqətinizə çatdırmaq istəyirəm ki, bölgələrimizdə də Proterim kombilərini sifariş verə bilərsiniz. Qubada, Şirvanda və digər bölgələrimizdə. Əlbəttə ki, və həmçinin də Azər dəniz kənarı gözəl istirahat etmək istəyirlərsə, gözləri gözəl mənzərə görüb, həmçinin də dadlı yeməkləri yemək istəyirlərsə, əziz iləyəcəyimiz Həyat Əlləvi İstirahat Mərkəzini tutub bilərsiniz. Həm Avropa, həm milli mətbəx mövcuddur, həm ağız dadına uyğun düşünülüb. Balaca dostlarımız da düşünülüb, istirahat məkanları da var, oyun məkanları da var həmçinin. Həmçinin də oranın çox gözəl bir aurası var, mən həmişə vurğulayaram. Təşəkkür edirik bizim sponsorumuza. Gözəl istirahat etmək istəyirsinizsə, şəhər içində kənd abavası yaşamaq istəyirsinizsə, Həyat Əlləvi İstirahat Mərkəzini üstə bilərsiniz. Bəli, həyata, həyatla get, həyat yaşa. Mən həyatı burada yaşayıram. Kim getmək istəyir, mənə xəbər etsin, gedə bilir. Həyata, həyatla get, həyat yaşa. Yəni, sözünə öyrəşirəm. Və hörmətli izləyicilərimiz, bizim dostlarımızdan biri də təbii ki, Oakville pəncərə fitillərdir. Oakville pəncərə fitillərinə də təşəkkürümüzü bildiririk. Oakville pəncərə fitillərinin hər zaman qeyd edirəm, birazdan bir neçə dəqiqə sonra yenə də deyəcəm, ən əsas özəlliyi evinizdə təmiz oksigenin olmasıdır. Bəli. Bəli, sizin pəncərənizi, sizin evinizi təmiz oksigenlə təmin edir. Oakville pəncərə fitillərinə təşəkkürümüzü bildiririk. Nə istəyirik? Evimizə təşəkkürümüzü bildiririk. Əlbəttə ki, artıq yeni ilə az qalıb, sayılı günlər qalıb deyərdim. Əgər hələ də bəzəməmişsinizsə evinizi, düşünürsünüzsə, şam ağacları çox gözəldir bizim evimizdə. Gördüyünüz kimi bir rəngarəng işıqlar da bəzədilib. Evimizə müraciət edə bilərsiniz. Həmçinin bununla yanaşı ev aksesuarları, məşət əşyaları da əldə edə bilərsiniz. Təşəkkür edirik. Və Azər, biz keçək qonaqlarımızın yanına söhbətimizi davam edirik. Reklama keçir, daha sonra keçərik. Reklama keçir, ondan sonra davam edəcəyim. Yaxşı. Tezden oyan. Tezden oyanın dostları. Evimiz mağazası. Həyat istirahət mərkəzi. Proterim istirahət sistemləri mağazası. Oakville pəncərə filtrləri. Tezden oyan. Üçün ən düzgün seçim Həyat İstirahət Mərkəzidir. Qızılqumda dəniz kənarında yerləşən Həyat İstirahət Mərkəzi ən komfortlu şəkildə yüksək səviyyəli servisi, təcrübəli personalı ilə yolunuzu gözləyir. Şəhərin mərkəzində əsl kənd həyatını yaşayıb, təndirdə hazırlanan milli və Avropa mətbəxinin ən ləziz təamlarını dada, Həmçinin kateclərində dincələ bilərsiniz. Gözəl istirahət üçün ən düzgün məkan Həyat İstirahət Mərkəzidir. Həyata gəl, həyat yaşa. Azərbaycan Bodybuilding və Fitness Federasiyası 5-Çim İdman Klubu sizi sağlam yaşam tərzinə dəvət edir. Məşqçimiz Kənan Cəllovun nəzarəti altında qrup şəklində məşqlər, fərdi məşqlər,
düzgün gıdalanma. Kısa zamanda arzu ettiğiniz beden kuruluşuna nail olmak istiyorsanızsa, o zaman özünüzü bizim peşekar meşçilere hevale edin. Bestgym, Azerbaycan'da bodybuilding ve fitness'in tarihini koymuş mekan. Evinizde düzgün mikro iklimi necə yaratmaq olar? Oakfill. Pəncərə filtrləri quraşdırın və qapalı pəncərədə belə otaq havasını dəyişdirin. Pəncərə filtrləri daim təmizlənmiş təravətli hava axını yaradan kompakt qurğudur. İndi sifariş elə, təmiz hava ilə nəfəs al. Azər, gecikməyəcəksən ki? Yox, mən şəhərin ən sürətli taksisindəyəm. Əsas sən gecikmirsən. Mənim taksim daha sürətlidir, həm də ki sərfəlidir. Ən sərfəli mənim taksimdir. Bakıda qiymətlər 1 manatdan başlayır. Sumqayıtda isə qiymətlər 50 qəpikdən başlayır. Sən də mi gələ gəlməsən? Avropa və Türk mətbəxinin ən ləziz təamları Keşəmdə. Müasir interyer, dadlı yeməklər, ləzzətli içkilər və gülər üzlü personalı ilə Keşəm restoran sevimli müştərilərini qarşılamağa hər zaman hazırdır. Ən önəmli günlərinizin yadda qalan olmanı istəyirsinizsə, bizə etibar edə bilərsiniz. Kiçikdən böyüyə, hər kəs Keşəmi sevir. Köşəm restoran doğmalarınızla rahat zaman keçirə biləcəyiniz ailəvi şam yeməyi, əyləncə dolu məkandır. Əyləncənin də dadlı təamların məkanı Köşəm restoranı. Az bir vaxtda hər kəsin güvənini qazanmış. Avropa istehsalı olan Proterm kombiləri az qaz sərfiyyatı ilə artıq 2 ildir ki, bizim müştərilərin də rəqbətini qazanıb. 1000 limbardan az qazla işləmə imkanına malik Avropa istehsalı olan Proterm kombilərini və stabilizatorunu 10% endirimlə əldə edə bilərsiniz. Bölgələrdə yaşayan alıcılar Sumqayıt, Quba, Xaçman, Şirvan, Goran, Gəncə və Lənkəranda da Proterm kombilərini asanlıqla əldə edə bilərlər. Proterm İstəyinizin qənaətli kombisi. Gözəl və parlaq saçları sevən xanımların saç akademiyası olan MT Hair Akademiya müxtəlif saç düzümlərini, son dəbə uyğun saç kəsimlərini, arzuladığınız saç rənglərini həvalə edə bilərsiniz. MT Hair Akademiya sizə təbii və qəbli vizaj, peşəkar manikür və pedikür, müxtəlif növ masaj, sizin üz və saç dərinizin qayğısına qalacaq kosmetoloji xidmətlər də təklif edir. Saç stilisti peşəsinə yiyələnmək istəyən xanımlarsa, peşəkar təlimatçıların master klaslarına qatıla bilərlər. Onu da qeyd edək ki, akademiyanı bitirən tələbələrə sertifikat və işləmək üçün şans verilir. MT Hair Akademi, saçlarını sevən xanımların seçimi. Tezən oyan. Tezən oyanlar, sabahınız bir daha xeyirli olsun və təbii ki, bugünləri proqramımızın ikinci saatında qonaqlarımız, maşallah, çoxdur. Və mən istəyirəm ki, qonaqlı qaralı olduğumuz studiyamızda qonaqlarımızı da təqdim edək. Bəli, və diqqətinizə çatdırmaq istəyirəm ki, bugün bizim çox dəyərli qonaqlarımız var və bəli, hörmətli redaktorumuz bütün qonaqlarımızın hər birini təqdim edirik. Diqqətinizə çatdıraq ki, Azərbaycan Arıçılar Assosiasiyasının idarə heyətinin üzvü Qadir bəy bugün bizim bərabərdir. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Xoş gəlmişsiniz. Azərbaycan Arıçılar Assosiasiyasının sədr müavini Sabir bəy, siz də xoş gəlmişsiniz. Qəbələ Arıçılar Birliyinin sədr müavini Səbuhi bəy, Balakən arıçısı Həsən bəy. Xoş gəlmişsiniz. Və Sabir bəy. Səməd bəy, xoş gəlmişsiniz. Maşallah, o qədər çoxsuz. Hər biriniz xoş gəlmişsiniz. Şəkər arıçısısınız eyni zamanda, düzdürmə assosiasiyanda üzvüsünüz. Və həmçində Göran boy arıçısı. Şahrudə xanım Kərimova, xoş gəlmişsiniz. Sədrinin yoldaşı xanımı. Necəsiniz? Şahrudə xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Hər biriniz xoş gördü, hər birinizi. Əziz izləyicilərimiz, gördüyünüz kimi, hər zaman kimi qonaqlı qaralıyıq. Bugün çox maraqlı mövzulardan danışacağıq. Ballardan, arılardan. Bəli, arı məhsullarından danışacağıq. Hər birimiz bilir ki, ümumiyyətlə arı məhsulları
məhsullarının insan orqanizmi üçün bəli, şirin söhbətimizə deyək ki, arı məhsullarının ümumiyyətlə insan orqanizmi üçün kifayət qədər böyük müsbət təsirləri var, xeyri var və doğru düzgün şəkildə amma bunun qida qəbulu da yəni vacibdir, şərtdir. Həddindən artıq arı məhsullarını tüketmək, yəni istifadə etməyin də müəyyən bir fəsadı problemi ola bilər. Bu günləri biz ümumiyyətlə istər təbii balla, yəni təbii şəkildə hazırlanmış balla müəyyən bir ballar var ki, onların arasında yaranan problemləri də göstərəcəyini, doğru düzgün şəkildə istifadəsindən də hər bir şeydən də danışacağıq. Amma arıçılıq sahəsinin inkişafına ilk olaraq toxunmaq mümkünsə. Arıçılıq sahəsinin inkişafı hal-hazırda nə dərəcədədir? Məncə qənaət bəxş demək olar. Yaxşı da demək olar. İcazə versən. Mikrofonu danışa zəhmət olmasa. Hə, yaxşı, buyurun Sabir bəy. Hə. Bu sizə qalsın, sizdən soruşacağam. Əvvəla sizə həm də bu lider televiziyasını idarə heyətinə təşəkkür edirik ki, bizi dəvət eləmisiniz. Yəqin ki, sizin televiziya kanalında bu qədər arşiv yığışdığı olmuyor. Bəli. Ol barışı dostlarımız maşallah gəlir. Bu qədər olmuyor. Hal-hazırda Bakıda Dövlət Aqrar Ticarət Təşkilatının təşkil etdiyi yarmarka keçirilir və orada 33 arşı iştirak eləyir. Elə bu arşılarda həmin yarmarkadakı arşılardır. Bura təşrif buyurub. İlk öncə biz sizə öz bal kimi salamlarımızı yetiririk. Təşəkkür edirik. Xalqımızın yeni il bayramını təbrik edirik. Arzumuz budur ki, yeni il bizim xalqımız üçün şəhəri olsun. Amin inşallah. Torpaqlarımız işğaldan azad olunsun. İnşallah. Arşılarımız öz arı köklərini işğal olmuş rayonlara aparsınlar. Çünki ora arıçılıq üçün ən əlverişli bölgələrdən biri idi. Hal-hazırda inkişaf necə ümumiyyətlə qanun edir misiniz? Azərbaycanda arıçılıq son bir neçə ildə deyə bilərik ki, mühüm bir inkişaf mərhələsi keçir. 2018-ci ilin yanvarına qədər Azərbaycanda arı ailəsinin sayı 270 min nəzərdə tutulurdu. Yəni, Dövlət Statistika Komitəsinin məlumatı belə idi. Bəli. Azərbaycan Arıçılar Assosiasiyasının da məlumatına görə 300 min arı ailəsi var idi. Amma Prezidentimizin sərəncamına əsasən hal-hazırda arı ailələrinin identifikasiyası gedir, yəni kodlaşması gedir. İndi ortaya çıxıb ki, Azərbaycanda 500 minə yaxın arı ailəsi var. Yəni bu böyük bir inkişaf deməkdir. Həm də arı ailələrinə, hər arı ailəsinə görə dövlət prezidentin sərəncamına uyğun olaraq 10 manat subsidiya verilir və buna görə arı ailələri kodlaşdırılır. Və bu subsidiyadan sonra arıçılığa həvəs bir qədər də artıb. Arı ailələrin sayı 2018-ci ildə 20%-ə qədər çoxalıb. Yəni, biz təsəvvür eləyirdik ki, 300 min, 350 min idi, artıq 500 min rəqəminə çatır. Bu da Azərbaycan üçün, yəni Azərbaycan istehlakçısını balla və digər arıçılıq məhsullarla təmin edəcək qədər gücdədir. Bu belədir. Biz Azərbaycan Arıçılar Assosiasiyası yarandığında arıçılığın qarşısında duran məsələlərin həllinə diqqətimizi yönəltdik. Birinci məsələ Azərbaycan arıçısının istehsal elədiyi balı sata bilməməsi. Biz bir yandan deyirik ki, Azərbaycan arıçısı yetəri qədər bal istehsal eləyə bilmir və digər arıçılıq məhsulu. Amma o balın da sata bilmir. Burada səbəblər var idi. Birinci, xarici bazardan daxil olan ballar var ki, Azərbaycan balından bazara təsir göstərir. Keyfiyyətcə aşağıdır, amma ucu həm də ucuzdur. Bu bazara təsir göstərir. İkincisi, Azərbaycan arıçısı balını təqdim eləyə bilmir. Yəni, o qablaşdırmır, balını bazara çıxarda bilmir. Bunun marketingi düzgün qurulmayıb. Üçüncüsü, saxta ballar ki, var ki, onlar bir növ Azərbaycan həm arıçısına xələl gətirir, nüfuzuna xələl gətirir, həm xalqa keyfiyyətsiz məhsul təqdim eləyir bir tərəfdən xalq ziyan. Həm də bu arıçının nüfuzunu aşağı salır, balın da qiymətini aşağı salır. Balın keyfiyyəti də çünki əsasdır. Bəli, əlbəttə ki, balın keyfiyyəti əsasdır. İndi Azərbaycana müxtəlif yerlərdən ballar daxil olur. Müxtəlif ölkələr, məsələn, Rusiyadan daxil olur, Türkiyədən daxil olur, Gürcüstəndən daxil olur. Amma eyni zamanda da həmin ölkələr Azərbaycandan bal gedir.
Yəni Azərbaycan balı o ballardan keyfiyyətlidir ki, o balları başqa ölkələrə aparırlar. Məsələn, Rusiyada yaşayan azərbaycanlılar hamısı buranın balını aparır. Yəni bu qeyri-rəsmi olsa da Rusiya bal ixracı var. Yaponiya Azərbaycandan bal ixracı olunur. Keçən il 6 ton, bu il 8 ton həcmində bal ixracı olunur və Yaponlar bu həcmi 100 tona qədər çatdırmağı düşünürlər. Bundan əlavə Birləşmiş Ərəb Əmirliklərinə bal ixracı olunub. Yəni bu onu göstərir ki, Azərbaycanda arıçılıq bir inkişaf dönəmindədir və ümid edirik ki, bundan sonra da daha böyük inkişaf olacaqdır. Bizim bir digər məsələmiz də Azərbaycanda xəstəliklərlə bağlı bəzi mütəxəssislərin çatışmamazlığıdır. Müasir arı xəstəliklərinə qarşı arı xəstəliklərini analiz edən bir müasir laboratoriyanın olmamasıdır və bu yöndə də artıq işlər gedir. Azərbaycanda təhsil ocaqlarında arıçılıq peşəsi yoxdur hal-hazırda. Sovet dönəmində var idi, Gəncədə, Gəncə Kənd Təsərrüfatı İnstitutunda var idi, amma indi o şöbə, yəni o fakültə ləğv edilib. Biz çalışırıq o fakültə bərpa olunsun ki, Azərbaycanda bir peşəkar arıçılıq inkişaf eləsin. Yəni bu körtəbillikdən çıxsın. Təbii ki, bu haqda daha detallı şəkildə danışacağıq, amma bir məsələ də maraqlıdır mənə səbəbə. Ümumiyyətlə, bal çeşidləri kifayət qədər var və kifayət qədər genişdir. Ümumiyyətlə, hansı növlər var balın? Bax, bunları tamaşaçıların diqqətini çatdıraq. Mən ilk öncə ekran vasitəsilə bizə baxan tamaşaçılara salamlayıram. Sizə də çox salamlayıram ki, təşəkkür edirik. Ümumiyyətlə, Azərbaycan təbiəti imkan verir ki, bal çeşidləri daha çox olsun. Yəni, biz özümüz, mən Qəbələ rayonundan gəlmişəm. Deməli, təkcə bizim rayonda, deməli, 5-6-ya yaxın növ ballar var. Məsələn, bunları misal üçün göstərə bilərəm, şabalıt balı, çökə balı, akrasiya balı. Çökə balı ən çox sevdiyim balıdır. Bəli. Çökə ümumiyyətlə Azərbaycanın bir çox rayonlarında var. Məsələn, Lerik zonasında da var, Gəncəv zonasında var, Qəbələ, Qax, Zaqatala, Balakən zonasında. Və hər kəsin xoşladığı bir balıdır. Həm uşaqların, həm böyüklərin. Amma digər ballar var ki, bunlar özünə məxsus xüsusi həm xeyrinə, həm də dadına görə fərqlənir. Məsələn, şabalıt balı ürək damar sistemi xəstəliklərində çox geniş istifadə olunur, damar kirəşlənməsinin qarşısını alır. Qanqal balı var ki, o məsələn, qaraciyər xəstəliyinin qarşısını alır, köməkli eləyir. Ümumiyyətlə, mən balları, bəzən hansı bal yaxşıdır sualına, mən belə cavab verirəm ki, əgər o bal təmizdirsə, hamısı yaxşıdır. Yəni, hər bir zonanın da, onu demək istəyirəm ki, özünə məxsus ağız dadı var. Bəli. Yəni, ola bilsin ki, bəli, bu ən yaxşı baldır. Məsələn, biz gözümüzü açandan arıçılıqla məşğuluq. Yəni, ata-babadan əvvəl babam məşğul olub, sonra atam indi ailəlikcə bu işlə məşğuluq. Biz bu işlə məşğuluq. Yəni, adam var ki, bəli, ən yaxşı balı belə bəyənmir. Başqa bir zonanın özünə ağız dadına uyğun balı seçir və onu bəyənir. Ümumiyyətlə, bal məhsullarından mən hər kəsə istifadə etməyi tövsiyə edirəm. Çünki baldan istifadə eləmək insanı təkcə xəstəliyini sağaltmaqdan başqa immuniteti artırır və immuniteti yüksək olan insan ümumiyyətlə xəstələnmir. Yəni, bu baxımdan baldan istifadə etmək lazımdır. Baldan doğru düzgün şəkildə istifadə etmək lazımdır. Doğru düzgün. Ümumiyyətlə, hər şeydən. Nizami Gəncəvin məşhur kəlamı var, deyir ki, mininci saflığı varsa da suda artıq istiləndə dərt vurur. Məsələn, bizdən soruşurlar ki, mənim şəkərim var, bal yiyə bilmərəm bəzən. Amma mən ona əminliklə deyirəm ki, əgər bu bal təmizdirsə, yəni mən deyirəm ki, bu hər hansı bir qatqı yoxdursa, istifadə eləyin. Təmiz bal yüksək şəkəri aşağı salır, aşağı şəkəri qaldırır. Və ya da təzyiqi, aşağı şəkəri təzyiqi qaldırır, yuxarı təzyiqi aşağı salır. Yəni tənzimləyir. Bəli. Ümumiyyətlə bəzən olur ki, Şəhrəbə xanım, ballar xarlayır. Ümumiyyətlə bunun bala keyfiyyətinə zərəri varmı, yoxsa necə? Nə üçün xarlayır ballar? Bal hökmən xarlamalıdır. Biraz tez, biraz gec xarramalıdır. Bal əgər xarlayır, bal üç cür xarlayır. Xırda, yağ kimi, bir də iri dənəli. İndi alıcılar çox vaxt deyir ki, yox, bu pesoqlaşıqdır. Bal pesoqlaşmır. Bal xarlayır
Və o ağzını alar vaxt görürsən ki, yavaş-yavaş əridi, getdi. Hı-hı. Çox adam deyir ki, mənim uşağım xoşlamır xarbalı. Xüsusən də məsələn, soyuducuda saxlayanda da tez xarab olur. Balı soyuducuya qoymaq düzgündür. Bəli, amma belə bal 1000 il dursa xarab olmur. Balı normal temperaturda saxlasan, bal yağ kimi. Biraz isti hava otaqda saxlasan yağ kimi normal durur. Ancaq sərin yerdə saxlasan çox bərk xarlayır bal. Onu temperaturu normal havada gətirib saxlasan yumuşalır yağ kimi. Çox gözəl olur. Yəni ki balı bal xarlamasa demək olar ki bal deyil. Amma tezi geci var. Bu balın tərkibində turşuluq varsa, çiçək var ki, onun tərkibində turşuluq var. Elə çiçək var ki, şirinisi çoxdur. Onda turşuluq olanda biraz geci xarlayır. Məsəl üçün qara tikan geci xarlayır. Amma ki məsəl üçün bəzi çiçəklər tez xarlayır. Bir də ki nə qədər edəcəksiniz? Yəni baldan düzgün istifadə etmək lazımdır. Balın başqa məhsulları. Bəli. Ən yaxşı güləmi var, çiçək tozu var, südü var, zəhəri var, propolisi var. Propolis rakın kletkalarını da öldürür. Mədə bağırsağa çox xəstəliklərə xeyirdir, ağciyərə xeyirdir. Üzünün qaymağı var, ona zabruz deyirlər. O sağalmayan vərəmi sağaldır. Yəni bunları qoy xalqımız bilsin və ondan istifadə eləsin. Güləm özü zobu, zəhərli zobu sağaldır, asmanı sağaldır, hepatitləri sağaldır. Bütün dərdlərə dərmandır bal. Ondan düzgün istifadə eləmək. Hər bir uşağa səhər-səhər yemək yeyəndə bircə çay qaşığı bal versələr, o uşaq xəstələnməz. Bəli. Bir cəmi bircə qaşıqla, yəni ki, bütün günü bir çay qaşığı bəsdir. Arının mum güyəsi deyilən ekstratı var. Mən özüm onu istifadə eləmişəm və görmüşəm onun təsirini. Şəkəri, yüksək şəkəri aşağı salır. Yüksək təzyiqi, dərman salmayan təzyiqi normaya salır. Ondan sonra bir də ki, bütün dərdlərə dərmandır. Damar, tutulan damarları açır. Mən verdiyiniz suallardan istifadə edib deyirəm ki, bu xalqımız bilsin. Xalqımız bizə sual verir. Bu bal daşdaşıb, pesoqlaşıb. Bal pesoqlaşmır. İstəyirsən durultmaq, normal temperaturda, 40-50 temperaturda onu durult, qoy uşağın yesin. Amma allanma. Bəli. Bal biraz mutlu olmalıdır. Bulanıq olmalıdır. Bulanıq olmalıdır. Yəni ki, əlini belə tutanda burada əlin bulanıq görsənməlidir. Amma elə məsələn ballar var, şəffafdır. O bal deyil ki. Yəni güzgü kimi. Buradan baxsan oradan özü görürsən. Yəni saçı dara. Bir də mən bir şey demək istəyirəm. Belə xahiş edirəm ki, təhsilindən, nazirliyimizdən balı yoxladanda tərkibini düzgün yoxlatsınlar. Tək diastaza ilə bal olmur. Aha. Balın tərkibində glikoza var, fruktoza var, bunun suyunun tərkibi var, turşuluğu var. Bunları düzgün yoxlasınlar. Arıçının balını düzgün bəli, artıq bu bizim işimiz deyil, bu adiyyatı qurumlarının işləridir, onlar özü də işlərində yəni, təbii ki. Yəni, onlar da bəli, onların işləridir, onlar olan baxmalılar, onlar nəzər üstündə bir əlavə eləyəm, xanım, Dışarıdə xanım qeyd elədi. Balın tez və ya gec xarlanması balın tərkibindəki glikozanın miqdarından asılıdır. Yəni, söhbət təbii glikozadan gedir. Glikoza nə qədər çoxdursa balda, bir o qədər tez xarlayır. Məsələn, şapalıq balı qeyd elədi, qara tikan, bunlar akasiya uzun müddət xarlanmır. Yəni, bunların tərkibində glikoza az olan ballardır. Bəli. Bir də havanın saxlanma şəraiti. Əgər 12 dərəcənin altında saxlayırsansə, bal xarlayır. Və yaxud da bal, köhnə bal, təzə bala qarışanda o köhnə bal bir maya rolunu oynayır, o bal tez xarradır. Yəni, balın xarlanmasından qorxmaq lazım deyil. Bəli. Balı da xarını açmaq istəyirlərsə, su və buxar vannasından istifadə edib. Yəni, o birbaşa qızdırmaq olmaz. Ya suyun içində, ya buxarına... Yəni, əslində, çətin heç bir problem ola biləcək, heç bir şey yoxdur. 40 dərəcənin keçməmə şərti ilə onun açmaq olar. Əgər bal uzun müddət xarlanmırsa, əgər söhbət o xarlanmayan ballardan getmirsə, o xarlayan ballar uzun müddət xarlanmırsa, bu ya onun qızdırılmasına, ya saxtalaşdırılmasına bir işarədir. Tamamilə razıyam. Belə az əvvəl ümumiyyətlə biz arıçılığın inkişafından danışdıq. Bundan yanaşı olaraq tamaşaçıların da diqqətinə çatdıraq ki, məhsuldarlığın artmasında ana arının rolu kifayət qədər böyükdür. Düzdürmü? Və gəlin elə Həsən bəy. Həsən bəy. Maşallah, mən qarışdıram uyğunlarınızı. Buyurun. Həsən bəy, qeyd edir, üstünüzdə mikrofon var, ondan danışaq.
birbaşa olaraq siz daha çox yetişdirirsiniz anarıları, düzdürmü? Azər bəy, fürsətdən istifadə edib, indi belə bir deyim var deyə siz nə çalışsınız, çalın. Aha, danışalım mikrofonla. Aha, buyurun, buyurun. İndi icazə verirsinizsə bir kərə... Bir... Yaxın tutun mikrofonu. Aha, buyurun. İcazə verirsinizsə bir əvvəli tamaşaçıları üzərimizə gələn yeni bayram münasibətini təbrik edirəm. Və ikincisi də ki, yəni bütün vətəndaşlar, bütün hamıya ki, təşəkkür edirəm ki, Azərbaycanda arıcı, alıcı arasında inan məsələsi kifayət qədərdir. Bəli. Cəmaatımızın bala olan inamı kifayət qədərdir. Ancaq mən xoşlayıram rəqəmlərin dili ilə danışam. Deməli, bu yaxında, oktyabr ayında Yarmaka keçirildi Gənclik metro stansiyası yaxınlığında. Yadımdadır. Orada 371 nəfər arıcı iştirak edirdi, mən bildiyim qədər. Və satışda kifayət qədər var idi. Aha. Düzdür. Arzu olunandan da, arzu olunan səviyyədə olmasa da kifayət qədər idi. Ancaq bugün kənddən şəhərə sloganı ilə təşkil olunmuş yarmarka təşkilatda haradasa çatışmazlıqlar yox deyil. Ona görə ki, mən orada deməli 33 nəfər arıcı öz məhsulunu çıxarıb, asosiasiya üzvləridir hamısı və orada deyim ki, mən bir neçə dəfə bir 10 dəqiqə ərzində yoxladım, deməli 1-2 nəfər müştəri gəlir-gəlmir. Yəni, hətta binadan kənara çıxdığımda sanki layihə institutudur. Bugün işə birisi gecikib, indi gəlir, yaxud nə bilir. Yəni ki, alıcı, mənim müşahidələrimə görə alıcı inamı məsələsi kifayət qədər müsbətdir. Müsbətə doğrudur. Ancaq təşkilatçılıq yetərincə olmadı. Orada bəzi şeylər də var, onu demək istəmirəm, indi keçək anarıya. Bəli. Bizim çünki əsas məqsədimiz əsas sualımız budur. Yəni, əlbəttə, ana arı, arı ailəsində ümumiyyətlə məhsullarlıqda çox böyük rol oynayan bir şeydir. Bizim Qafqaz arısı, Azərbaycanın arısı Qafqaz arısıdır. Çox məşhur Qabaqtəpə arısı, bütün dünyada məşhur bir arıydı. Qabaqtəpə arısı, deməli, xortumunun uzunluğuna görə, arının xortumunun uzunluğuna görə, deməli, dünyada ən yuxarı yerdə durur. Birinci yerdə durur. Ancaq hər şey xortuma bağlı deyil, əlbəttə ki. Təbii. Ancaq müqayisədə, digər arı irqlərlə müqayisədə Qafqaz arısının bir dənə böyük çatışmazlığı var ki, o, deməli, bu xalq arasında qarın arısı deyilir. Yəni, bu isala daha çox meyillidir. Yəni, bunun da səbəbləri yox deyil, ancaq bu da seleksiya, islah yolu ilə müəyyən dərəcədə zəiflədilə bilər. Məsələn, Sovetlər dönəmində Rusiyada bir Krasnopolyanski təsərrüfatı deyilən bir təsərrüfat var, orada bu işlər gedirdi. Ətalətlə, hələlik orada yenə də işlər qalıb, ətalətlə qalıb. Yəni ki, Sovetlər dağılandan sonra indi bu bir sekret deyil ki, hər yerdə aydın məsələdə təbii. İflasa uzunlar, yəni, cəmiyyət dəyişdi belə götürəndə. Və deməli, mən Qafqaz arısı yetişdirirdim. Haradasa 2015-ci ildə biz o təsərrüfatda olduğumuzda mən təsərrüfatın həqiqətən də biraz bərbad vəziyyətində olduğunu gördüm və aldığımız ana arılar, mən aldığım ana arılardan, ana yetişdiricisi olaraq mən Bəli. Mət ana yetişdiricisi islah olunmuş anadan ana yetişdirməlidir. İslah, onların islah səviyyəsini görəndən sonra mən Qafqaz arısının istehsalını dayandırdım və keçdim Karnika və Bakfast arı irqlərinin istehsalına. Yəni, bu irqlərin safını alıb və ana yetişdirirəm mən və arıçıların. Yəni ki, mən özüm bunun nəticəsini gördüyümdə əmin oldum ki, bunu yetişdirməliyəm. Sadəcə, mən düşünürəm ki, ümumiyyətlə istehsalatı maksimal dərəcədə artırmaq lazımdır. Əlbət. Çünki dünyaya əgər biz öz məhsullarımızı təqdim ediriksə, yəni və bunu biz tonlarla, tonları yəni qat-qat artıq edə bilərik. Məsələn, hal-hazırda 6 ton, 8 ton ixrac olunursa Yaponiyaya, bunu 100 tona qədər çatdırmaq da bizim öz əlimizdədir. Biz daha çox istehsal eləsək, daha çox da ixrac edə bilərik. Azər bəy, tamamilə doğru deyirsiniz. Yəni, bir şey var ki, istehsal gücümüz olmalıdır, amma o da var. Dövlət düşüncəsi nəyə deyilir ki? Dövlət düşüncəsi odur ki, fermerin yetişdirdiyi hər hansı bir məhsul, o
İxrac olunsun. İxrac olunsun, daha yaxşı olsun. Bəli. Mən fürsətdən istifadə edib Balakən rayonundan olduğum üçün bunu da deməliyəm. Məsələn, həyətlərimizdə xurma ağacları var. Mən izləyirəm, YouTube-da izləyirəm. Şükür Allah, bir gün sosial şəbəkələr informasiyonu təmin edir. Aydın Məşar Əsəbi. Bəli, bəli. Xurma, məsələn, deyək ki, İspaniyada xurma var salırlar. Yəni ki, bu, irəlini görürlər ki, bunu eləyirlər. Ancaq bəli. Bizdə hazır olan, hazır olan. Yəni ki, Azərbaycanda çox böyük bir sahədir. Bəli. Burada gömrükdə çox böyük problemlər var. Siz özünüz araşdırıb öyrənə bilərsiniz. Keçin bala. Başa düşürəm, çünki bir digər suallarımız da var, onları da verəcək. Amma bir məsələ də var ki, hər hansı bir qurumda problem varsa, bu quruma nəzarət edən rəhbərlik tərəfindən o aradan qaldırılır. O bizim müzakirə edəcəyimiz bir məsələ mövzu deyil. Yəni bu məsələni də sizin də diqqətinizə çatdırmaq istəyirəm. Həmçinin də Azər, bildiyimiz kimi hal-hazırda Bakı şəhərində Dövlət Aqrar Ticari Şirkətinin yarmarkası keçirilir. Bəli. Səməd bəy, orada hansı bal məhsulları olacaq və mikrofonu verək. Aha. Buyurun. Və arıçılığın başqa hansı məhsulları orada satılacaq, təqdim olunacaq? İlk öncə mən də salamlayıram xalqımı Azərbaycanlıların qarşıdan gələn həmrəlik günü münasibəti ilə və 2019-cu ilin gəlişi ilə əlaqədar xalqımı təbrik eləyirəm. Bəli, sizin sualınıza belə cavab verim ki, çox da böyük olmayan bir yarmarka təşkil olunub, Azad Ticarət şirkətinin Aqrar Ticarət şirkətinin təşkil etdiyi balaca bir yarmarkadır. Orada kənd təsərrüfatının başqa məhsulları ilə bərabər balda və başqa arı məhsulları satılır, nümayiş olunur. Bu arı məhsulların içində vərəmum, çiçək tozu, güləm, arı südü, bal, bütün arı məhsulları var. Arı məhsullarının hamısı insan orqanizmi üçün əhəmiyyətlidir. Ayrılıqda götürdükdə balların özü də, məsələn, qaratikan balı soyuqlamada daha faydalıdırsa, cökə balı soyuqlamada daha faydalıdırsa, deyək ki, Səbuhi müəllim qeyd elədi, qanqal balı qaratikan, qaraciyarda qanqal balı qaraciyarın müalicəsində daha əhəmiyyətlidir. Bəli. Yəni, balların belə yığıldığı bitkinin növündən asılı olaraq əhəmiyyəti də müxtəlifdir. Yəni, hər bir dərdin dərmanıdır. Bəli, arı məhsullarının hər biri min bir dərdin dərmanıdır. Gördüyünüz bu çiçək tozu arının ayaqlarında gələn çiçəklərdən arı bunu ayaqlarında toplayır, gətirir ayaqlarında və yuvada başqa arılar onu götürür və yuvalara yığır. Bu çiçək insan orqanizmində immuniteti möhkəmləndirir, zehni inkişafı yaxşılaşdırır və çoxlu başqa insan orqanizmi üçün əhəmiyyəti var. Arı südü özlüyündə insan orqanizmi üçün o deyək deməli sklerozu aradan götürür, mədə-bağırsaq xəstəliklərini yaxşılaşdırır, qan damar sistemini mədədə xora varsa hətta onu da qarşılaşdırır. Mədə xəstəliklərində əhəmiyyətlidir və bütün arı məhsullarını dərman kimi istifadə eləmək istəyərsənsə, qida kimi yox, dərman kimi qəbul etdikdə onların hər birini qida qəbul etdikdən yarım saat əvvəl ağza qoyub saxlamaq lazımdır. Nə qədər saxlaya bilirsənsə, uduxmaq istəmirsənsə, o qədər saxladıqda ağız suyunda həll olur və belə soğurlarsa daha faydalı olur. Və sonra yarım saat 40 dəqiqə qida qəbul etmək olmaz. Hətta sözünüzə qüvvət, uşaq vaxtı mənim nənəmin anası, Zəhrə bəyim nənə, mən xəstələr olanda indi faringit tutur, nə qədər davı dərmə açırsan, xeyri yoxdur. Mənə tərtəmiz Gəncədən gələn balın şansını verirdi. Sadəcə bunu sormaq lazımdır. İnan, bir gündə məndə o faringi tamamilə aradan qalxırdı. Mən istəyirəm ki, biz sizlə məsələyə toxunaq. Xüsusən yem bazasının artırılması. Qadir bəy, bunu qeyd edəyək mümkünsə. Çox doğru qeyd edirsiniz. Mən də
bugünkü fürsətdən istifadə edərək xalqımızı qarşıdan gələn yeni il və Azərbaycanlıların həmrəylik günü münasibəti ilə təbrik edirəm. Azərbaycan elə bir zonada yerləşirdi ki, dünyada mövcud olan 11 iqlim zonasından 9-u bizdə var. Və bu, Səbuhu bəy qeyd elədiyi kimi, bizə imkan verir ki, biz çox rəngarəng ballar istehsal olunur Azərbaycanda bəli. Və bizim ballar premium ballar hesab olunur. Bəli. Yəni, əsasən Azərbaycanda poliflor, yəni bir çox çiçəklərdən çəkilmiş ballar var. Və bizim bu ballar bugünkü günü doğrudan da biz artıq onun ixracı ilə məşğul olmağa başlamışıq. Azərbaycanda bal verən bitkilərin və ağacların əkilməsi əslində bizim arıcılar assosiasiyasının qabaqda qoyduğumuz əsas məsələlərdən biridir və biz həm Meşə Təsərrüfatı Ekologiya Nazirliyi ilə birgə bir neçə bu barədə, bu mövzu ətrafında bizim geniş müzakirələrimiz olub və biz çalışırıq ki, bugündən sonra, bugünə qədər nə ağızlar əkilib, artıq əkilib, bugündən sonra biz çalışmalıyıq ki, həm meşə salınmasında, həm ağac əkilməsində bal verən bitkilərin və ağacların əkilməsinə daha çox üstünlük verilsin. Biz qeyd elədik ki, cökə balı, bəli, cökə balı çox gözəl baldır. Şabalıd balı, əvəz olmayan bir ballardan biridir. Cökə balı çox, eyni zamanda meşə balı sayılır da. Bəli, meşə balı sayılır və çox təəssüflər olsun ki, Sovetlər dönəmindən sonra bizim meşələrimiz, belə deyək ki, vəhşicəsində bəzi yerlərdə qırıldı, cök ağacları məhv edildi. Bəli. O cümlədən şabalıd ağaclarında da məlum bəzi xəstəliklər ucundan, müəyyən səbəblərdən bu ağacların az qala şabaldın kökünün kəsilməsinə qədər bəli. Belə bir təhlükələr var idi. Bu, axırıncı illərin müşahidəsi göstərir ki, artıq bir qədər bu sahədə irəliləyiş var və biz çalışırıq ki, bu ağacların əkilməsinə nail olaq. Bəli. Və yaxın vaxtlarda belə bir layihə nəzərdə tutulub. O cümlədən biz o dediyimiz o xırda yarmarka əslində belə bir kiçik olsa da Aqrar Ticarət və Tədarük Şirkəti tərəfindən təşkil olunmuş bir yarmarkadır. Nizami 154 ünvanında keçirilir. Ayın 21-dən 30-una qədər keçiriləcək bu yarmarka və biz bu yarmarkaya Sabir müəllim qeyd elədi. Biz 33 ən o bir arıçıların birdən belə deyərəm xətrini deyər. Ancaq indi 33 nəfərlik bir yerə biz Azərbaycanda 5000 arıçı var. Hamını əlbəttə ki dəvət eləyə bilmərik. Ancaq biz müəyyən məsləhətləşmələrlə eləmişik ki Azərbaycanın bütün regionlarını əhatə eləyə bilək və onu da qeyd eləyim ki bu yarmarkada satılan balların hamısı Qida Təhlükəsizliyi Agentliyi tərəfindən tam yoxlanılmışdır və bugün ora gələn hər bir Azərbaycan alıcısı tam əminliklə orada hal-hazırda satılan balları alıb, aparıb öz övladına, özü deyək ki, istehlak eləyə bilər. Çünki bunlar Qida Təhlükəsizliyi Agentliyi tərəfindən tamamilə yoxlanılmışdır. Və heç kim də fikirləşməsin ki, 30-u bu yarmarka qutardı, biz artıq ala bilmədik. Xeyr. O ayın 30-undan sonra da həmən biz o qeyd elədiyimiz ünvanda Aqrar Ticarət və Tədarük Şirkətinin bir mağazası, Kənddən Şəhərə layihəsi çərçivəsində belə bir mağaza açılmışdır. Və o mağazada Azərbaycan Arıçılar Assosiasiyasının dəstəyi ilə, Kənd Təsərrüfatı Nazirliyinin dəstəyi ilə biz Azərbaycanın bütün bölgələrindən balları artıq qablaşdırmışıq və satışda var. Buyurub gəlib təmiz alıb, və o ballar hamısı yenə qeyd eləyim. Hamısı yenə də Qida Təhlükəsizliyi Agentliyi tərəfindən yoxlanılmışdır və əminliklə xalqımız o balları alıb istehlak eləyə bilər. Təşəkkürümüzü bildiririk hər birinizə. Səməd bəy, Şahrudə xanım, Qadir bəy, Sabir bəy, Səbuhi bəy, Həsən bəy. Buyurun. Bir şey demədən əlavə edeyim. Buyurun. Bizi alıcı qıtlığından şikayət edirik. Yeri dəqiq deməliyik. Bu 28 may metrosunun yaxınlığındadır. Yaxınlığında yerləşir. Cəmaat arasında köhnə ayaq
qabı fabriki kimi məşhurdur. Orada həm kənddən şəhərə layihə çərçivəsində mağaza fəaliyyət göstərir, həm yarmarka. Yarmarkada təyi 30-unda bitmir. Bundan sonra da periodik olaraq tələbat olduqca həm bal yarmarkaları, həm digər kənd təsərrüfat məhsullarının yarmarkası orada keçiriləcək. Yəni 28 yerləşir. Bəli, 28 km məsafəsinin yaxınlığında. Yaxınlığında. Oranı hər kəs tanıyır, onun yolunda şəhərinə hər kəs rahatlıqla gedə bilər. Bəli, təşəkkürümüzü bildiririk sizə, dəyərli qonaqlarımız. Çox sağ olun, var olun ki, gəldiniz, dəvətimizi qəbul elədiniz və təbii ki, biz bu günləri arı məhsullarından, arı növlərindən, hətta arının canlısı da xeyirdir. Ölüsü də xeyirdir insan üçün. Çox sağ olun, var olun, minnətdarıq sizə mən. Və bizim istəyirəm ki, mətbəximizdə artıq yavaş-yavaş proqramımızı yekunlaşdıraq, çünki Elmar usta pidelərimizi də hazırlayıb. Pidemizin bir tərəfi ətli, bir tərəfi pendirli və digər salatlarımız, yeməklərimiz də hazır. Gəl bura. Elmar usta. Elmar usta, çox sağ olun. Əliniz, qolunuz var olsun. Yeməklərimizin hər biri bir-birindən gözəldir. Deyə bu baxımda göstərək. Təşəkkürümüzü bildiririk və sizin də seçiminiz Toro Steakhouse ola bilər, hörmətli izləyicilərimiz. Bir insan, məsələn, getmişsiniz Toro Steakhouse-a, pidə istəyirsiniz də. Biri ət yer, biri pendir. Yəni, belə bir sifariş edə bilərsiniz. Elmar Usta deyəsə, çox sağ olun, var olun Elmar Usta. Və bizim proqramımızın tərəfdaşları var, tərəfdaşlarımıza təşəkkürümüzü bildiririk. Proterin kombilərinin minnətdarlığını bildirmək istəyirəm. Çünki qışın bu soyuq aylarında evinizin isti olmağını istəyirsə, seçiminiz elə Proterin kombiləri olsun, hörmətli izləyicilərimiz. Proterin kombilərinin bir çox üstünlüyü var ki, qaz sərfiyyatı minimal dərəcədədir. Bakıda stabilizator və kombinə alana 10% indirim var. Bölgələrdən də sifariş verə bilərsiniz. Və həmçinin də Həyat Əliyevi İstirahət Mərkəzini tuta bilərsiniz. Gecə Avropa Milli Mətbəxlərindən, tamamlardan da bilərsiniz. Dəniz kənarı gözəl mənzərli yerə getmək istəyirsinizsə, ailə ilə, dostlarla, yaxınlarla birlikdə bu məhz Həyat Əliyevi İstirahət Mərkəzi ola bilər. Təşəkkür edirik bizim sponsorumuza. Bəli, təşəkkürümüzü bildiririk. Okfil pəncərə filtrlərindən, hörmətli izləyicilərimiz, evinizdə mütəmadi şəkildə təmiz oksigenin olmağını istəyirsinizsə, seçiminiz Okfil pəncərə filtrləri olsun və evimizə də təşəkkürümüzü bildiririk. Bəli, bizim evimizi bu cür gözəl bəzədiklərinə görə, yeni il abu havası bəxş etdiklərinə görə evimizə təşəkkürlərimizi bildiririk və mən həmçinin bugün geyimə görə Las Vegas mağazasına dərin təşəkkürümü bildirirəm. Nərmanovda yerləşir əziz izləyicilərimiz, gözəl görsənmək istəyirsə, geyinmək istəyirsinizsə Las Vegas-a üz tuta bilərsiniz. Həmçinin MCH Akademiyaya minnətdarlığımı bildirirəm. Hər zaman məni gözəl, baxımlı saxlayır, necə deyərdim. Gözəlliyin tək ünvanı MCH Akademi buyurub gedə bilərsiniz. Və biz proqramımızı Safanın ifasından yükləşdiririk. Mən də saçıma görə HDC-si Bakıya təşəkkürümü bildirirəm. Kamil Bosa və Ustemin'in müxtəlif saç modellərinin, saç protezlərini hətta oradan rahat şəkildə əldə edə bilərsiniz. Təşəkkürlər. Çox sağ olun. Safa Eldar söz sizdə. Təşəkkürlər. Minnətdarıq sizə. Çox sağ olun. Var olun. Hayatımız kino, başrolda mən video. Sevgiden senaryo, yazıram sənə. Qəlbine tapıp bir yol, her gününe qatım show. Sən Julieta, mən Romeo, xoşbəxt bir son. Sən, mən, her gün everyday, hayatı yaşayan ağıl kimi. Sənə olan sevgim əbədi, bu filmin sonu happy-yi. Hayatı yaşayan ağıl kimi Sənə ona sevgi məhbəti Bu filmin sonu happy end Sənlə gəzək dünyanı, biz əl-ələ Gedirəm sənin üçün sino, sevirəm səni te amo Sənə oxuyuram serenado, mənim ol mənim Sən, mən, hər gün everyday, həyatı yaşayan ağıl kimi Sənə olan sevgi məhbəti, bu filmin sonu happy Sən, mən, hər gün everyday, həyatı yaşayan ağıl kimi Sənə
ona sevgi məhbəti Bu filmin sonu həddiyin Day. Həyatı yaşayan ağıl kimi Sənə olan sevgi mənbədi Bu filmin sonu happy end Mən hər gün everyday Həyatı yaşayan ağıl kimi Sənə olan sevgi mənbədi Bu filmin sonu happy end